aramızda olan dostlarımız, əzizlərimiz, bu günlərin bizim Nərimanlı kəndinin, Göyçə Mahallı Nərimanlı kəndinin bütün tarixində ən əlamətli günlərdən biridir. Bu mənada ki, həmişə sözünlə, söhbətinlə, elminlə, fəzilətinlə, hikmətinlə, dəyərinlə, sədaqətinlə, mərhəmətinlə, məhəbbətinlə seçilən hələ çox rituallar sahiblərən bir elin, bir obanın, bir kəndin yazarlarının, söz sahiblərinin, qələm sahiblərinin bir toplantısına yığılmışdır. Və Azərbaycan Respublikasının Yazıçılar Birliyi üçün də bəlkə bir ilkdir, belə bir toplantı xalis şəkildə yalnız bir kəndin cəmaatından ibarətdir, yazarlarından ibarətdir. Sizin üçün də tarixi bir ilk olacaq ki, hamınız bir yerdə bu mötəbər salonda Azərbaycan Yazıçılar Birliyinin Natavan qrupunda bu tənqimata yığılmışıq. Bütün işlərimizi formalaşdırmaq üçün uzun yol keçdik. Keçdiyimiz yolda bəhrəsini verdi. Və bugün bizim burada toplaşıb tədbir keçirməyimiz üçün bizə şərait yaradan hörmətli, çox hörmətli xalqımızın görkəmli ziyalılarından biri, Anar müəllim başda olmaqla Azərbaycan Yazıçılar Birliyinin bütün heyətinə dərin təşəkkürümüzü bildiririk və Anar müəllim şəxsində bu Yazıçılar Birliyinin bütün heyətini alqışlayırıq. Çox sağ olun, çox var olun. Və tədbirlərimizin keçməsi və sizləri şair eyləyən, sizlərin şairlik təbirlə təkan verən, qüvvə verən, onu istiqamətləndirən bir mövzu var. O vətənpərvərlik mövzusudur, vətənə sədaqət, göyçəlik, Azərbaycansızlıq məfkurəsi, şəhidlər olan sizin məhəbbətiniz, dövlətçiliyimizə, bayrağımıza, milli rəhbərlərimizə göstərdiyiniz sədaqət, hörmət və onların tərənnümü, eyni zamanda bütün Azərbaycan tutanılsızlıq ifadəsini sizin şahiddir. Və bu yollar boş gəlib bu tərəfdə çatmayıb. Bu yolda Azərbaycan torpağı üçün canını verən çoxlu şəhidlərimiz var. Çoxlu nakam oğullarımız var, baylarımız var. Bizim borcumuz budur ki, tədbirimiz asıq elan olunmamışdan əvvəl onların möhtəbər və möhtərəm təhərruhunu yad edək, elə ümumi liderimiz Heydər Əliyev ruhunu onlardan bahəm yad edək. Allah bütün şəhidlərimizə rəhmət eləsin və bizim hamımız anadan şəhid olmuşuq. Sadəcə olaraq şəhidlik bu xalqın bəzi olanlarına nəsib olur, hamısı da qismət olmuşdur. Allah şəhidlərimizin məqamını həmişə öz eləsin. Nərimanlı Hüseyin Qulağı Aşıqları və Şairləri kitabının təqdimat mərasimi başlayır. Demək, kitab keçən il dekabrdan toplanmağa başladı. 6 ay ərzində 722 səhifəli kitabın bütün materialları toplandı. Son 3 ayda bunları təhlil etdi. Fiziki cəhətdən, var cəhətdən bu mümkün olmayan bir şeydir. Sadəcə olaraq Allah Taala'nın bir bərəkətindən bu iş başa gəldi. Və bu kitabda istər indi, istərsə də əvvəllər söz sahibi olmuş, özləri üçün divan qurmuş, ədəbiyyat qurmuş, yol qoymuş, özləri üçün mücəssimə yaratmış kişilərin əsərləri olmaqla bərabər sizlərin hamınızın əsərləri kitabda cəm oluşdur. Və bu kitab əsl Azərbaycancılığı ehtiva edən bir əsər və hamı deyildir. Və bu kitab əsr zaman oxunur. Bu sizlərin beyninin məhsuludur. Sizlərin o beyninin qüdrətli məhsul olmasa bu kitab ortaya gəlməzdir. O məhsul da stimullaşdırılmadır. Doğulduğumuz və bugün yolumuzu gözləyib Göyçə torpağına. Eyni zamanda bu kitab doğma yurdumuza qayıdışa stimul verən bütün hisslərimizə çox gözəl bir töhfədir. Mən tədbiri açıq elan edirəm və tədbirin aparılması üçün mən Əzim müəllimim, həm dostum, həm qardaşım, hörmətli Razim müəllimi, gözəl yazarımız Razim müəllimə xahiş edirəm ki, tədbirimizi idarə eləsin.
kitabın ərsəyə gəlməsi üçün bugün həyatda olmayan bütün yazarlarımıza rəhmət tanıyıram. Sizlərin hamısının adına onlara rəhmət oxuyuram. Sizlərə dərin təşəkkür bildirirəm. Eyni zamanda kitabın ərsəyə gəlməsi üçün Azərbaycan Milli Mətbəximizin Kooperasyonunun bütün rəhbər heyəti, Hikmət müəllifi başda olmalı, bütün kitab üçün zəhmət qoyan, bütün heyətin hamısına təşəkkür bildirirəm. Və sizin bu kitabınız bir elmi mənbə kimi təsdiq olub, təsdiqini tapıb və bugünkü sərgidə simpoziumda dəstək istəyəndə qoyulub. Prezident kitabxanasına daxil olmaqla bir isə kitabxanaya təqdim olunur. Və kitabın çıxmaq üçün hamınızı və şəxslərinizi təbrik edirəm. Hamı salamlayıram, əziz, hörmətli şairələr, şairlər, qonaqlarımız, Nərmanlı rəhli, hamı salamlarım, yəni bu günlər ən gözəl gün. Mən istərdim ki, rəhmətə getmiş şairlərimizi və rəhmətə getmiş müəllimlərimizi görüşdə unudulmuş bu günləri onlar üçün çalışan, ürəyini sərf onlar üçün döyülən böyüklərimizin, onlarımızın, atalarımızın, babalarımızın qurur naminə hamınız ayağa qalxıb bir dəqiqə sütləri alır. Allah rəhmət olsun. Nərmanın Göyçənin Akademiyası adlandırılır. Yəni, akademiyada alimlərimiz, həkimlərimiz, müəllimlərimiz, polislərimiz, hərbçilərimiz daha çox idi. Amma yazarlarımız Allah. Bu günləri yazarlar da o akademiyaya daxil oldu. Nərmanlı Akademiyasının bu cür yazarları var. Mən sizlər hamıca minnətdarım. Yəni, bilsən nədir? Mən kəndə yaşayıram. Mən bir vaxt bizim öz şəkillərimizdən biri mənə sual verdi ki, nə oldu, Göyçdən gələnlər hamısı yazır. Niyə? Niyə Göyçdə yazmırdınız? Heç kim Göyçdə yazmırdı, heç kim Göyçdə heç bir əlaqələri yoxdur yazı ilə. Ona görə yazırdınız. Amma şeir elə bir uca zirvədir ki, bu şeiri hər saatda çıxardıb bunu işıqlandırmaq olmur. Ola bilərdi, səhv ola bilərdi, ola bilərdi, zəif cəhət ola bilərdi. Ona görə biz bunu salmıq ədəbiyyat eləmişdik, yığmışdık, şagird dəftərlə saxlamışdık. Mən özümdən deyim ki, Gəncə şəhərində sahib İbrahim adlı Yazıçılar Birliyi və Ələskər Əmrolu mənim tələbə başlandı ki, bir gün bana dedilər ki, aradı mənim, sən də şeirin var mı, deyirlər şeiri yazırsan. Kətdim dəftəri verdim, hələ ondan gəllər, mən heç və kətdə bildirməmişim, mən şeir yazıram. Mən bu işlə məşğulam. Hərdən bir kasiyada yazdırıb, özüm qulaq asım. Bu günləri biz artıq bugünkü yazarlar qrupuna, şəxsən Hacı Abbas həkimə minnətdar olmalıyıq ki, bizi üzə çıxartdı və şeirlərimizi əvvəllər yazarlar qrupunda şairlər az-az hərdən bir şeir buraxırdılar. Mən yazarlar qrupunu izləyirdim. Artıq şairlər ki, şeirləri baxdılar, şeirlər sevilir. Şeirlərdə hansısa bir hissələr göstərilir və hansısa düzəlişlər edilir. Artıq başladılar part-tapar şeirlər yazıb bıraxmağa. Biz artıq şeirləri üzə çıxartdıq və şairlik adını qazana bildik. Yəni buna görə biz şəxsən Abbas həkimə minnətdar olmalıyıq ki, yazarlar qrupu Nərmanlıya elə bir gözəl ad qazandırdı ki, şairlər çəkmiş. Yəni bu təşəbbüs heç bir rayonun, heç bir kəndində yoxdur. Hətta Qərbi Azərbaycanın, hətta Azərbaycanın heç bir kəndində belə bir tədbir keçirilməyib. Tədbirin səbəbkarı hamısı Abbas həkim. Mən şəxsən Abbas həkimə minnətdaram. Gəlin onu alqışlayalım ki, sətir, nöqtə, vergül, mənə yoxlanıldı, yazıldı, çatıldı. Heç kim, yalnız biz şeirlər vaxtımıza da qrupuya. Onun hamısını əziyyət çəkən bir şey oldu və bunu əziyyət çəkənlərə, başda Abbas həkim olmaqla, hamısına minnətdarım. Minnətdar Abbas həkim, artıq gələcək. Sizin adınız tarixə bir yenilik kimi düşdü. Yəni, Göyçə tarixində bir formalaşma əmələ gəldi ki, siz artıq Azərbaycanda yeni bir ruhu yarattınız ki, bəlkə də bizdən sonra bütün Göyçə kəndləri şairlərini, yazıçılarını, aşıqlarını hamısını meydana çıxartırlar. Siz bir dərs oxudunuz onlara. Yəni, mən inanıram ki, heç bir kənddə
O akademiyada olan şairlər qədər heç bir kəndə belə qədər şair yoxdur. Onun sərfkarı sizsiniz. Mən sizlərə hamınız oldular, arzu edirəm, yəni çox danışmaq lazımdır, yəni hamımız istə sözümüz deyək. Yəni, bu günləri, yalnız bizim məqsədimiz budur ki, bu günləri işıq görmüş bir kitab. Mən həmişə Namikə deyirdim ki, Namik, sandıq ədəbiyyatını üzə çıxar. Çıxar düzə. Yazanlara deyirdim çıxar düzə. Çünki mən 2 kitab müəllifiyəm. Göyçə mənim qəlbimdədir, bir də bu mənim kitabım müəllifiyəm. Amma mən tez deyirdim, çıxar düzə, çıxartmırdılar, yazmırdılar. Amma bu günləri artıq üzə çıxdı. Sandıq ədəbiyyatı üzə çıxdı. Şeirlər yazmağı bacardım. Mən inanıram ki, indən belə kitablar, cilt-cilt kitablar nəşr olunacaq. Nəşr edəcəyimiz. Sizlərə uğurlar arzucam. Səşim, çox sağ olun. Minnətdaraq ki, bu günləri siz bu təşəbbüs etdiniz və zəhmət çəkib Lərmanlı Akademiyasına yeni bir ruh, yeni bir gözəllik gətirdiniz ki, bu şeirlər kitabı Azərbaycana və Qərb Azərbaycanlara səs saldı. Çox sağ olun. Sağ olun. Sizlər də uğurlar arzucam. Xaloğlum elə bir iş görüb ki, Allah bu tarixə düşəşirsin. Mənim bir yaxın dostum var idi, yaxşı vəzifədə işləyirdi. Mən televiziyada tez-tez çıxırdım. Bir gün dedi ki, Fəthullah, sənə bir şey məsləhət edim. Dedi, bu televizor gəldi, gedərdi. Bizdə var, şeirlərini eşitmişəm, şeir yaz, qoy tarixə düşün. Salahının bir gözəl şeiri var, Seveyinin salahı tək, vətən üçün vursun rəh, hərə bir iz qoysun gərək bu dünyada kökən yerdə. Bizim Xaloğlu Abbas elə bir iz qoyub ki, bu unudulmaz, tarixdən unudulmaz, heç kim dünyayı tutaq, duran deyil. Neçə sərkədələr, neçə gözümüzün qabağında dahilər dünyadan köçüb, gözümüzün qabağında. Amma bu yaşamalıdır. Bu ömür boyu yaşamalıdır. Elə bir iş görüb bu, ev üçün, xalq üçün, kənd üçün elə bir iş görüb, misli bərabər yoxdur. Mən bu qədər. Abbas çok büyük bir iş gördü. Sağ olun. Hem bak çerçelerinizi bilirim. Hem kalem, eli kalem tutanların hamısını burada çıkardı. Ve yine bir kent, yine bir rayı yok. Şu orada bu cür terbiye çeşitlisin. Yine bir şey yok. Bu tarihi bir kaptı. Sağ olsun, teşekkür edirik. Bana elə ki, sən heç kəsi də unutmuyursan. Burada məsələn elə adamlar var ki, mən bilmirəm o şeiri yazır. Sən onların hamısını burada çıxartabilirsən. Buna görə təşəkkür ederim. Çox sağ olun. Sağ olun. Hamınıza sağ olun. Öz təşəkkürümü bildirirəm. Ümumiyyətlə, kitab qrup yaranandan sonra məlum oldu ki, Acabat qrup yaratı yazarlarmışdır. Ondan sonra məlum oldu ki, bu kənddə nə qədər yazanlar varmış, nə qədər şeir həvəskarlar var. Hamısı da bir-birindən gözəldir. Bunun adı da poeziya çələngidir. Doğrudan həvəsi bu şeir müəlliflərinin hamısı elə yeni bir gül, yeni bir çiçəkdir. Çələng kimi sağ olacaqlar, siz yığmışsınız. Bu kitabda Göyçə toponimləri, Göyçədəki o yer adları, yurd adları, dağ adları hamısı tarixi bir şəkildə öz yerini tutur. Gələcək nəsillər üçün də bu gözəl bir ərmağanıdır. Çox sağ olun. Allah canını sağ olasın. Allah sana ömür versin. Sen ki bu Nərmanını yığdın bir yerə, bu əziyyəti çəkirsən, həm sənə minnətdarım, həm də ki bu kitaba kimlər ki əziyyət çəkir, nəşriyyatından tutmuş bütün işlərdən gəlir, hamısına minnətdarım. Allah canını sağ olasın. Bu bir tarixi kitabdır, bu tarixdə qalan bir kitabdır. Allah ömür versin. Vallahi gələnlərə də hamısına minnətdarlıq edirəm. Gəldik, gedişdik, görüşdük. Allah canınızı sağ eləsin. Sağ olun. Vətən yazısını, sevgimi, nakam sevgimi, əzlərin itirməsini, bu yarğı, ümumi yarğı vətən sevgisidir, vətən yargısıdır. Bunların daxilində bunun hamısı var. Ancaq can sağlamız, deyiləsi bana sözü yoxdur. Yüksək sözlər isə yenə aldı. Sizə təşəkkür edirəm.
Onu Göyçə Dərmanlı həkimlərindən, müəllimlərindən fəxr edir. Yazarlar üzə çıxmamışdır. Bunlar üzə çıxartılır zaten. Xeyr, akademinin tamam. Salamlayıram. Burada artıq sizə ehtiyac yoxdur Abbas. Sən haqqında bir kəlmə söz verəcəm. Sən bilirsinizlə, mən oturanda bilirsin səni nəyə bənzəyəcəm. Sən həmin hafızsan, həmin şairsən, həmin yazıcısan, həmin oxucusan, həmin həkimsən, həmin loğmansan. Ən axırda, ən nəhayət, ən ali mərtəbədə duran insansan. Sən təbrik edirəm bu işlərinə görə. Siz o kəslərin yetirmələrsiniz ki, o kənd Şair Bəhman yetirir. O kənd nədir? Xəstə barə müəllimi yetirir. O kənd Əhməd müəllimi yetirir. O kənd Qoşlar müəllimi yetirir. O kənd neçə sayılı günlərdə İslam müəllimi, rəhmətli Aşıq İslam getirir. O kənd sizləri yetirir, Aşıq İslam yetirir. Harada söz varsa, sözlə Allah 18 bin arə verir. Hakim və anladan, qandıran sözdür. Siz söz pərvanələrisiniz. Təsadüf bura yığılmamışsınız. Ben sıra bilirəm. Bu böyük uğurların yolunu keçir. Gülsün müəllim kimi bir adamın şeirini oxuyanda adamın başlı ürəyinin damarlarını bir sızılır ki. Biz ofis Peter'den seçilip gəlirsiniz. Ona görə də bu aspektdən qarşı fikirlərinizi bildirir, qarşı edirəm. Bu möhtəşəmlik var, burada hər şey var, möhtəşəmlik var. Vətənpərvərlik də, şəhadət tələblik də, məfkürə də, əqidə də, düşüncə də, amal da, istək də, Allah'ın istədiyi hər şeyə yaxınlaşan bütün qüvvələr var, bak kitabısında. Bu aspektdən səhvlərləri xaç verir. Sağ olun. Mənim Hacı Abbasın bu təşəbbüsü irəli sürməyində Maksim Gorkinin İzergilları əsəri var. O yadıma düşdü. Yəqin ki, çoxlarında tanış olsan həqiqətən. Orada bir banko var. Yəni, Maksim Gorkinin bir qəhrəmanı var, banko. Banko deməli bir tayfanı aparıb atırlar meşə, bir bataqlıq yerə və oradan bu tayfa çıxmağa çalışır. Çalışırlar, vuruşurlar, onlar buradan çıxmaq üçün bir imdad yeri axtarırlar, bir iz axtarırlar. Banko bunları arxasına salır, aparır və bunlar gedirlər, təsadüfən bir bataqlığa düşürlər. Hamısı düşür bankonun üstünə ki, bəs sən niyə belə gətirdin bu bataqlığa? Bu zaman banko işıq yolunu bilirdi, ziya yolunu bilirdi, nur yolunu bilirdi, əlini atdı, sinəsindən ürəyini çıxartdı, məşəl elədi, bütün o bataqlıqdakilərin hamısını öz arxasınca apardı. Mən Hacı Abbasın bu əməldə, bu təşəbbüsündə banko qəhrəmanlığını görürəm və belə bu münasibətlə də bir şeir yaranıb ki, icazə verin onu da sizin diqqətinizə təqdim edin. Bir elin yükünü alıb çiyinə, üzün nura doğru gedənə əhsən, vətəni yolunda, xalqı yolunda, ürəyini məşəl edənə əhsən. Hər zəhmətə dözdün, gördün işi tək, ağılla, idraçla yordun başı tək. Sözümün üstündə durdun kişi tək, verdiyin vaxtına, vədənə əhsən. Nazir, bağa bəhər fəsildən gələr, kişinin ləngəri əsildən gələr, soydan kökdən gələr, nəsildən gələr, soyuna, kökünə, dədənə əhsən, səni yetişdirən vətənə əhsən. Bu kitabın ərsəyə gəlməyində zəhmət olanların hamısına təşəkkür edirəm. Çox sağ olun, Abbas qardaşım, sizin əməyiniz çoxdur. Həddindən çox əziyyət çəkdiniz, zəhmət çəkdiniz, bu kitabın ərsəyə gəldiyi gəlməsi üçün. Nə yaxşı ki, Nərman verir. Bütün Nərmanlarla fəxr edirəm. Allah hər birinizi var eləsin. Həmişə davamlı olsun belə xeyirxah işləriniz. Sağ olun. Bu kitabın qiymətini, dəyərini bugünkü gün üçün vermək lazımdır. Bu kitab bir mayaqdır. Bizdən sonra gələn nəsillər üçün bir mayaqdır, bir tarixdir. Mən sizi inandırmam ki, bizdən sonra gələn nəsillər, nəvələrimiz, nəticələrimiz, körpələrimiz bu kitabdan bəhrələnərək bizdən də yaxşı yaradacaqlar, bizdən də yaxşı şeirlər qoşacaqlar. Mən o günü alqışlayıram. Mən bu kitabın bəhrəsini görərəkən o gün üçün deyirəm ki, Hacı Abbas sağ olun. Bu kitaba əziyyət çəkənlərin hamısına can sağ olar. Bilsən, yenə deyirəm,
Bugünkü gün bu kitab bizlərin üçün əzizdir. Amma gələcək nəsillər üçün qat-qat əziz olacaq bu kitab. Kitabı açan insanlar bir özləri üçün yox, həmişə yad edəcəklər. Bizim atalarımız, analarımız belə yaratmışdılar və bu kitabdan bəhrələnərək bir daha deyirəm, bizdən də yaxşı yazıb yaradacaqlar. Bu da Nərimanlımız üçün, Göyçəmiz üçün böyük bir əfsada doğuracaq. Çox sağ olun. Minnətdaram. Mən şəxsən fəxr edirəm ki, mənim şeirlərim Bəhman Qarayevin şeirindən, Xəstə Bayramlarının, Şair Şahmanının, müəllimlərimin Allah rəhmət eləsin, şeirlərinin, Əhməd müəllimin, Yusuf müəllimin və digər müəllimlərimin şeirlərindən biriydədir. Və Göyçəndə şeiriyyatın kökü çox dərindir. Şeiriyyat elə Bəhman Qarayevdən gəlir, Aşıq Ələskərdən gəlir, Ələskərin ustadı Aşıqanıdan gəlir, Azın ustadı Ağaşıq Allaverdən gəlir və s. 17-18-ci əsrlərdən. Və bu kitab nəinki Göyçənin tarixində, bütün Azərbaycanın tarixində ilkdir. Və mən arzu edirəm ki, nə vaxtsa biz də Göyçədə belə bir təbrik edildik və mən özümü şair saymıram, amma belə bir cümləm var. Göyçədir beşi, şeirin sənəti, biz də şagirdik böyüməkdədir. Hələ ki şagirdik, bəlkə gələcəkdə nəsimizdə olur. Çox sağ olun. Abbas Həkim başda olmaqla zəhməti keçən hər kəsə dərin təşəkkür edirəm. Ulu Göyçəmin Akademiyası adlanan Nərimanlı kəndinin bu möhtəşəm günü heç də təsadüfi deyil. Bu kitabın kökündə neçə dahi şəxsiyyətlərimiz, müəllimlərimiz olub və olmaqdadır. Mən dünyasını dəyişən şairlərimizə, aşıqlarımıza, müəllimlərimizə qəni-qəni rəhmət diləyirəm Allahdan. Qalanlara uzun ömür, can sağlıqlar buyuram. Arzum budur ki, Nərimanlı Hüseyin Qulağalı Aşıqlar və Şairlər kitabı uğurlu olsun, davamlı olsun, daha da şaxələnsin və bu möhtəşəm təqdimat münasibəti ilə hər kəsi təbrik edirəm. Abbas doktor özünüz başda olmaq. 1800 əhalisi olan bir kənddən 24 dənə şəhid var bu vətən torpağı üçün. Şəhidlik bir tərbiyədir. Bu tərbiyə ki, Allahın verdiyi vəsiləni qazandırır. Bizim kəndin 24 dənə şəhidin normalı, yəni 1800 əhalilər 10 evdən birində şəhid var, 11 evdən birində şəhid var. Bu sözlərin, bu təlimin sayəsində baş verir. Bu vətənə, bu Azərbaycana, bütün Azərbaycana bağlı sizlərin zəkatının içindən süzülüb gələn bir ibrətdir. Ona görə də dəyərinizi daha da yaxşı baxmağı mən tövsiyə edirəm. Bu qüdrətdir. Sağ olun. Hörmətli şairlər, hörmətli alimlər, doktorlar, hamınızı salamlayıram. Gəncə şəhərinə sizə salam gətirmişəm. Allah hamınızı var eləsin. Abbas doktor, Hacı Abbasın. Sənin bu tutduğun yol mübarək olsun, xeyirli olsun. Neçələr təqdimatların olsun, gəlib bizə iştirak edək, Göyçənin gözəl havalar üçün. Allah səni var eləsin. Hamınız Göyçəlisiniz, hamı Göyçə həsrətli, vətən miskinlidir. Abbas, sən Allah olsun. Mənim bu aktualdır ona görə ki, bugün hamımız Göyçəli olmalıyıq. Və Göyçəli kimsə, onda bütün torpaqlarımızın yenə yəsi olacaq. Cənab Ali Baş komandanın rəhbəri. Bu aspektdən istəyərdim ki, bir türkçülü şair kimi mən fikir edirəm. Təbii ki, hərimiz olmaz simalardır, əzizlərimizdir, yazarlarımızdır. Hacı Abbas, mən sənin bağına basıb ötürəm, çox səni tərifləməyəcəm, mən tərifləməyən çox sevinirəm. Sadəcə olaraq çəkdiyin əziyyəti gördüm, çəkdiyin nə qədər əziyyəti şahidiyəm. Ona görə də Bapoyla yazarlarından xərşəm elə birinci çəkdiyin zəhmətin halalını. İkinci Nərimanlı kəndi deyəndə bizim gözümüzün önündə həqiqətən də bu akademiyanın alimləri canlanırdı. Son dövrlər hər yerdə fəxrlə, qürurla həkimlərimizin sayı ilə qürur duyuldu. Şəxsən mən də bilməzdim ki, bizim kənddən Azərbaycan xalqı üçün, Türk dünyası üçün ilahi rəqəm olan 44 dənə şairimiz var. Bu, yəni Allahın bir lütfüdür, bu da bir iznidir. Niyə Nərimanlı kəndi klassik şairlərimizə nəzər saldıqda, belə deyək ki, şairlərimizin sayı üzü böyük üstadımız Elaşıqı şairi Bəhmandan tutmuş, yəni o qədər şair olmuyor. Amma bu qaçqınlıq, köçkünlük 38 ildən sonra yaranan şair sayı insanı təbii ki düşündürür. Niyə düşündürür?
Niyə bu insanlar qələmə sarıldı? Niyə şair oldu? Bəzən həm kişisi, həm qadını içindəki dərdi, hissi boğa bilməyərək sözlərini qələmlə deyirlər. O qələmin məhsuluna nəzər salıb nə görürük? Yəni, mən şairlərimizin şeirlərlə tanışam. Bizim gülə, çiçəyə, sevgiyə aid şeirlərimiz dəyərli ki, başına parmaqla sanılır. Çünki bizim hər birimiz içimizdə bir dərd, bir vulkan püskürdüyünə görə biz vətəndən yazırıq, eldən yazırıq, obadan yazırıq, qaşqınlıqdan yazırıq, Böyük Azərbaycandan yazırıq və ən nihayət Turan sevgisindən yazırıq. Mən də bugün Hacı Abbas qardaşımıza bir daha təşəkkür edirəm. Buradakı qonaqlarımızı, əzizlərimizin hər birini salamlamaqla inşallah ki, düşünürəm ki, bu kitabın saldığını gələcəyimizə bir işıq salmaqla yeni şairlərimizi, mütəvəkkillərimizi yaranmasına səbəb olacaq. Çox sağ olun. Bu kitab Nərmanlı kəndinin təkcə bugündür, həm keçmişi və həm də gələcəkdə olan. Ona görə hər birinizə, əziyyətinizə görə çox minnətdaram. Var olun. Bu kitab bizim həm Göyçəlilərin, həm də ki, Azərbaycan xalqının deməli, Günövrü olsun, fundament olsun, Azərbaycan çox doğru qardaş. Teşekkür edirəm ki, üniversiteye gətirdiniz, yaradığınız güzel çıxartdı. Bazıdan mən də uğurlar var bugün ama xeyirli uğurlu olsun. Bugün bizi bu Nərmanlı kəndinin yazarlarını bir yerə yığdığı üçün Abbas qardaşıma minnətdarlığımı bildirirəm və bu çəkdiyi əziyyətə görə ona minnətdarlığımı bildirirəm. Allah həmişə sərvar eləsin. Xalqımızın, kəndimizin, el olsun, qurbanımızın üstündə nəsi olsun. Əziyyət olan hər kəsə çox təşəkkür edirəm. Eləcə də Aşıq Ələsgər məsələləri bilirsiniz. Ona görə ola bilər ki, Aşıq Ələsgər məsələləri hansısa bir danışıq mövzuda istəyir. O, gəlibçilikdə qalan Aşıq Ələsgər nəslinin gəlibçilikdə qalan o aşıqlarımızın Allah rəhmət eləsin. Onların ruhu şad olsun. Məsələn, şimdi kitabda deyirsiniz, amma insan laf gözəl. Bir şəhərin təşəkküsü deyil. Özmən, burada yoldaşlar sözlərini məsələ yaşadıq, bilirsiniz. Mən bu kitabı niyə? Siz təsəvvür edin, diqqətlə qulaq asın. Hamı müxtəlif yerlərdə, müxtəlif vaxtlarda, müxtəlif zamanlarda vətən üçün, el üçün od tutub yanır. Bu kitabın içindəki əsərlərin məmzi sizin hamınızı görədilir. Siz də elə bilməyin ki, övünüzdə təkcə siz yazırdınız o vətən şeylərini. Görün, sizdən başqa neçələr yazır. Elə bir kənddən və bütün Azərbaycandan. Bu torpağın qüdrəti budur. Getirdiyin özünə möhkəm bağlı. Bu torpağın izzəti budur. Və biz də xoşbaxt adamları ki, dünyanın yaqut başı olan Azərbaycan övladlarıyıq. Hamımızın yanacığınızda bir Allah da bərkət adamlarım. Sağ olun. İlahi tövbəsi günah cəlbəsi. Peyğəmbər nəvəsi səsi haqq. Fəthullahın şirin sözü kəlməsi küləraz kimi coşan qalbası. 7 küple şeydir. Allah qoysa axşam o İnanıram ki, bütün yazıçlarımız, şairlərimiz kitabı gələcək inşallah. Gələcək nəsildə kitabları oxuyacaq, ilham alacaq və onlar da bunu davam elətdirəcəkdir. Sağ olun. İlk önce kitabın size gelmeye çok büyük zahmetleri olan, çok büyük eziyetler çeken Abbas Doktor'a teşekkür etmek istedim. Abbas Doktor'un eziyeti tanınmaz ve her bir tarafından çok yüksek seviyede eziyetler. Bu kadar kitap yazdılar, şiir yazdılar, hamımız yazdılar, hamımızın oturup bir sayfa bir kağıt yazmamız lazım. Ama hamımız bildik ki hamısı bir
qarşımıza hazır məhsul gələndə onun üzərində işləmək nə qədər çətindir. Hər bir şeyin üstündə, hər bir səhvin üstündə, misranın üstündə adam gözünün nurunu töküb. Bax, gördüyünüz bu kanalın 780 insanın hər bir səhvində o adamın şəxsi əziyyət var. Ona görə əziyyətimizi hava vermək lazımdır. Mən demək istəyirəm ki, bizim bu kitabda göstərilən bütün şairlərimiz 20-ci əsr və 21-ci əsrdə əhatə edən şairlərimiz. Mən bilmirəm, bəlkə də böyüklər bilər, bəlkə də Nərmanlı kəndində 19-cu əsrdə də yaşamış şairlərimiz olmaz. Bunun böyük bir tədqiqatın nəticəsində cəmaatda görə çıxar. Amma bu şairlərin hamısı 20-ci əsrin məhsuludur. İki yerə bölünür. Yarısı qürbətdə yazılır, qürbətdə yazılır. Yarısı öz vətənində yazılır. Amma öz vətənində yazanların da çoxsu bir dəfə ən azı deportasiyaya məruz qalmış adamlar. Bunu hamımız bilməliyik. Bu şairlərin Nərmanlı kəndində yaradan şairlərin 90%-i qürbətçilik, vətən həsrətindən şəhərlərə şair. Mən hər birinizi bir daha salamlayıram, hər birinizi təbrik edirəm, gözəl əlamətlər bimarım. Mənim zəmində Nərmanlı kəndinin şairlərinin ensiklopediyası. Hətta ola bilər şeyləri olur. Bizə çapa verməyən, Hacı Abbas necə deyim, bilmədiyi şairlərimiz də var ki, amma onların içində seçilmiş bu 14 nəfər bir kənd üçün çox böyük bir rəqəm və necə deyirlər, hamısı həsrətdən yaranmış şeylər. Abbas Həşimə təşəkkür edirəm. Yenə deyirəm, olduğu kimi bu kitabı mən öz üçün bir Nərmanlı şairlərinin ensiklopediyası sayılır. Ol sözü ilə xəlq olunan xilqətin ən ülvi məkanı göyçə deyilmi? Sazınla, sözünlə bəşəriyyətin müqəddəs ünvanı göyçə deyilmi? Haqqın aşiqidir o yerdə hamı, son dəfə kim gördü nöyrəsimanı? Dilimin ləzzəti, ağzımın tamı, sinəmin zəbanı göyçə deyilmi? Bəşər dahilərin bir və bir sayaq, ölçüyə, kiçiyə, mizana qoyaq. Həqiqət alimi Ələsgər sayaq, sözün gövhərkanı göyçə deyilmi? Ustad Abdullah'ın ucuza satma, Bəhmanın sözünü hər sözə qatma. Meyrac nə deməkdir, tezdən uzatma, Allahın tanı göyçə deyilmi? Həsrəti nə qanar, sənəti sahib, kaş möhlət verəydi biraz Əzrail. Tək gəldi, tək getdi Eldar İsmail, ləkəsiz vicdanı göyçə deyilmi? Mən təşəkkür edirəm, burada əyləşən hər kəsə. Əziz qonaqlar, əziz Nərmanlarımız, əziz Hacı Abbas doktor, hər birinizi xoş gördük, hər birinizi salamlayıram. Mən fikirlərimi iki aspektdən söyləmək istəyirəm. Birincisi, Hacı Abbas doktorun Nərmanlı üçün etdikləri. İllər boyu ərzində Hacı Abbas doktor Nərmanlı Hüseyin Qulağalı kəndi üçün nələr etmişdir? Mütəmadi olaraq illər boyu Hacı Abbas doktor həkimliyi ilə yanaşı, insanların sağlamlığı keşiyində durmaqla yanaşı, öz silsilə yazıları ilə Nərmanlı kəndinin ziyalılarını, ağsaqqallarını, ədəb-ərkan sahibi olanları daim Respublika ictimaiyyəti üçün tanıtdırır. Abbas doktor Nərmanlı kəndinin kiçiyindən tutmuş, böyüyünə qədər hər bir insanın hörmətini qazanır. Və eyni zamanda da Abbas doktorun Nərmanlı insanlarının, peşə sahiblərinin bütün Azərbaycan ictimaiyyətinə tanıtdıqları yazarlardan əvvəl hansı sahələr üzrədir? Siz bayaqların qeyd olundu, Nərmanlı Hüseyin Qulağalı kəndi formalaşdıqdan sonra sırf elm təhsil sahəsində
həm Göyçə mahalında və eyni Qərbi Azərbaycanda və ümumən Azərbaycan Respublikasında xüsusi olaraq bu sahədə öz sözünü deməyə başlamışdır. Qısa zaman ərzində Nərimanlıdan 11 nəfər elmlər doktorunun, 34 nəfər fəlsəfə doktorunun, 1 nəfər Elmlər Akademiyasının müxbir üzvünün olmağı təkcə 320 evdən ibarət olan Nərimanlı kəndinin çox böyük potensialından xəbər verir. Zaman-zaman Nərimanlı kəndinin elm təhsil sayəsində formalaşmağı ilə yanaşı Nərimanlı bir həkimlər kəndi kimi deyilməyə başladı. Bir kənddən 1, 3, 5, 10, 15 həkim olar. Nərimanlıda qısa zaman ərzində 50, 100, 150 həkimi formalaşdı. Və bu Nərimanlı həkimlər kəndi kimi tanınmağa başladı. Əziz qonaqlarımız, Nərimanlının həkimlər kəndi kimi formalaşmağı icazənizlə müəllimlə görüşməliyəm. Hoş gəlmişsiniz. Bununla da bitmədi. 90-cı illərdə 1-ci Qarabağ müharibəsində 92 nəfər Nərimanlı döyüşə yollanır. Onlardan 19 nəfər şəhidlik zirvəsinə ucalır. 2-ci Qarabağ müharibəsində 78 nəfər döyüşə yollanır. 3 nəfər şəhidlik zirvəsinə ucalır. Sonradan İran İslam Respublikasının səfirliyində bizim hörmətli Rizvan doktor Orxan qardaşımız şəhidlik zirvəsinə ucaldı. Hələ Sovet dönəmində Əfqanistanda da şəhidlik zirvəsinə ucalan bizim ibadət qardaşımız idi. Artıq Nərimanlı elm təhsil ocağından kənara çıxaraq bir qəhrəmanlıq nümunəsinə çevrildi. İllər boyu qeyd olundu, bütün Azərbaycan xalqı, Göyçə ədəbi mühiti də elmə, təhsilə bağlı olmaqla yanaşı saza, sənətə də bir bağlıdır. Abbas doktorun ən böyük əldə elədiyi nailiyyətlərdən biri bizim bu şeirə, sənətə bağlı olan insanların hər birinin yenidən üzə çıxarılmağı olur. Əziz qonaqlarımız, siz bu kitabla tanış olanda görəcəksiniz ki, bu kitabda Nərimanlı kəndindən doğulub boya başa çatan 44 şairin haqqında məlumatlar, onların şeirlərindən qısa nümunələr var. Balaca 320 ev olan bir kənddə bu qədər böyük insanların, qəlbi, ürəyi böyük insanların formalaşmağı artıq bu Nərimanlı kəndinə elmdən, təhsildən, həkimindən, mühəndisindən əlavə yazarlarımız yeni bir ad gətirir, yeni bir vüqar gətirir, yeni bir şərəf gətirir. Şəhidlərimizdən sonra artıq biz, qəhrəmanlarımızdan sonra yazarlarımızla Azərbaycan ictimaiyyətini tanış elədik. Bəzən işlə birdən mənə deyirlər ki, doktor, bu Nərimanlının neçə kəndi, neçə rayon idi, bu böyük bir mahaldırmı? Bu Nərimanlı haqqında bu qədər məlumatlar, bu yetirdiyi insanlar. Doğrudan da Nərimanlı kənd olaraq, ev olaraq balaca olsa da nəzərinizə çatdırdım ki, böyük insanları yetirən bir eldir, obadır və bir kənddir. Əziz qonaqlarımız, mən nəzərinizə bir şeyi çatdırım ki, hər bir insanlar Hacı Abbas doktor haqqında fikirlərini söylədilər. Mənim xatirələrimdə Abbas doktor xüsusi olaraq yadımda onunla qalıb ki, 1000 kilometr bir məsafədə gəlmişdik. Mən internatda oxuyurdum. Kimya-biologiya təmalində. Abbas doktor 1-ci kursa təzə qəbul olmuşdu. Və Abbas doktor internata gələrək, yad eləyərək, baş çəkərək, o həmin hələ o uşaqlıq dövründə olan öz bir böyüklüyünü göstərmişdi. Bugün də Abbas doktor bir daha böyüklüyünü göstərərək qeyd olunduğu kimi sandıq ədəbiyyatını bir kitabda topladı, sizlərin ixtiyarınıza verdi. İnşallah bu kitabla oxuyarsınız, tanış olasınız, bizim yazarlarımız haqqında məlumatınız olacaq. Mən bütün yazarlarımızı təbrik edirəm, əziz yazarlarımız. Qələminiz yenə iti olsun. Dünyasını dəyişən yazarlarımızın ruhu şad olsun. Bu kitabda dünyasını dəyişən yazarlarımız da çoxdur, müəllimlərimiz də. Mən inanıram ki, Abbas doktor onları bu kitabda hamısını bir yerə yığmaqla
yenidən elə bir Nərimanlıya getdik, ziyarətə getdik. Elə bir o qürbətdə qalan o müəllimlərimizin, qürbətdə, məzarı qürbətdə qalan şairlərimizi bir daha ziyarət elədik. Bir daha Nərimanlı kəndinin adından, Nərimanlı kəndinin insanları adından hər birinizə öz təşəkkürümü bildirirəm və icazənizlə Nərimanlı kənd icması adından da Hacı Abbas doktora ünvanladığımız bir plaketdir. Bunu mən oxuyum, sizlərin nəzərinizə çatdırım və Abbas doktora təqdim edirəm. Hörmətli Abbas müəllim, sizin çəkdiyiniz zəhmətin bəhrəsi olan Nərimanlı Hüseyin Qulağalı aşıqları və şairləri kitabının çap olunması münasibəti ilə səmimi qəlbdən təbrik edir, can sağlığı və uzun ömür arzu edirik. İnsanların sağlamlığının keşiyində ləyaqətlə durmağınızla bərabər, eyni zamanda qələminizin gücü ilə də yaddaşlarda silinməz iz buraxmışsınız. Hər bir yazınız doğma Nərimanlı kəndimizə ürəkdən bağlı olduğunuzu göstərməklə yanaşı, xalqa olan sevginizin, ədəbiyyata və mədəniyyətə olan bağlılığınızın da bariz nümunəsidir. Sizə həyatınızda yeni uğurlar, gözəl anlar və daim sevincli günlər arzu edirik. Hörmətlə Nərimanlı kənd icması, bütün Nərimanlı kənd sakinləri. Hacı Abbas doktor, bunu sizə təqdim edək. Sizə bir daha təşəkkür edirəm. Var olasınız. Sizin inanıram ki, bu zəhmətinizin bəhrəsi təkcə Nərimanlı Göyçə mühiti ilə bitməyəcək. Bu kitabdan bəhrələnərək Nərimanlı aşıq və şairlərinin ümumi bir psixologiyası, antologiyası bunları oxuyaraq yeni elmi işlər üzərində işlər olacaq, disertasiyalar müdafiə olunacaq, gənclərimiz bu kitabdan çox bəhrələnəcəklər. Bir daha təşəkkürlər. Yazıçılar Birliği'nin Naxçıvan Qurumunda tarixində bir yeni oldu ki, bir kəndin yazarları 44 nəfər bir yerdə cəmləşdilər, məlaqlarını bir yerdə bugün və həmçində sizə üçün bir tarixi yenilik oldu. Təbrik edirəm sizin əsərləriniz üçün, çəkdiyiniz əməklər üçün təşəkkür edirəm. Bu dərin zəkanızdan gələn məhsullar olmasa, bu kitab formalaşa bilməzdi. Və tədbirimizin ikinci hissəsini aparmaq üçün biz adətən ölgeçmişik. Mənim əziz müəllimim, hörmətli professor Badlan müəllim Ağayev zəhmət çəkir mübarək qədəmlərindən gəlib tədbirimizdə iştirak etməyə. Biz ölgeçmişik ki, bütün böyük və kiçik göstəri tədbirlərimizin hamısını Badlan müəllim həm bir böyük qardaş kimi, həm ağsaqqal kimi rəva şəkildə idarə edir. Mən çox da istəyirəm ki, həmişə əziyyətimizi, auditoriyaları çəkdiyi kimi böyündən Naxçıvan Qurumunda çəkdik. Və tədbirin asılışını idarə edib, tədbir edilmək üçün məmnuniyyətlə sözü itibarla bölmə təqdim edirəm. Çox sağ olun Hacı. Həmişə olduğu kimi qəflətən, xəbərsiz, Allah ömrünüzü uzun eləsin. Mənim üçün çox böyük bir fəxarətdir. Mən bura gəlməyə bilməzdim. Nazarı mən salamlayıram. Bugün Ali məktəbdə iş vaxtı saat 5-ə 12 dəqiqə işləmişə qədərdir. Mən 100 dənə də mühazirəm olsaydı, onu qoyub gəlməliydim. Hansı bir vacib işim olsaydı da onu qoyub gəlməliydim. Çünki ərzim və həyatımın ən çılğın və ömrümün çağlayan çağlarında, vaxtında gəzib dolandığım o torpaqların şəkili gözümün qabağındadır. O Nərimanlının şəkili də gözümün qabağındadır. Dedi, Sabirabad bütün Azərbaycan bir məktəbdir. Hamısı, indi mən neydim ki, sağa baxanda Azərbaycanın çox böyük filosofu, qüdrətli filosofu, sevgili müəllimi, ruhu qarşısında başıma etdiyim müəllimim, mənim 2-ci kursdan dostluq etdiyim müəllimim, aforizmləri divarlarda kafedranın olan professor Qurban Bayramov şəklidir.
Asmışam divarına, o böyük şəxsi. Bugün hadi, mən tam açıqlığıyla deyəcəm. Bilirsiniz, deyirlər istedad Allah tərəfindən verilir. Təbii, qurban olduğumu verdiyin özündən başqa heç kim əlindən ala bilməz və müəyyən zəhmət gücünə də başa gələn insanın ömründə bu insan idrakın dəlillərinə, vicdanının səsinə qulaq asıb bu mövzuya gəlir. Mən sizə təşəkkür edirəm. Belə bir əsər ortaya gətirdiğiniz. Azərbaycan xalqının bilirsiniz ki, tərəqqisi də müəyyən illərdən sonra bu günü də Ulu Öndərimizin adı ilə bağlıdır. Vaxtı ilə dəfələrlə dediyi söz bugün də bizim qulaqlarımızda cingildəyir və o torpaqlarımızın, ata-baba torpaqlarımızın geri qayıtması üçün və ora qayıtmağımız üçün möhtərəm cənab prezidentimiz tərəfindən də çox böyük işlər görülür. Və arzu edərdim ki, 8 yaşından gəzdiyim o torpağı, baxmayaraq ki, Sabirabadda doğulmuşam, əslən zaten də oralıyam, gəzdiyim o torpağı bir də ilk görəm, müəyyən illərdən sonra və Nərmanlı lətifələrindən vidalanan, Səfər müəllimin saatlarla mənə danışdıqları yazmalar və müxtəlif insanlar. Kitab bir ömür səhifəsidir. Kitabı oxumaq olar, vərəqləmək olar, təkrar edilmək olar. Ömrü təkrar etmək mümkün deyil. Ömür bir dəfə olur. Onunla da insan müəyyən yaşa çatır və həyat qurq edir. Mən sizin hamınıza gəldiyiniz üçün təşəkkürümü, ehtiramımı bildirirəm və bu dediyim sözlərin böyük qardaşım, Azərbaycanın çox böyük şairi Eldar İsmail'in yenə xatırlayıram, bizi bölgələrə, məhəllələrə biz bölünmədik. Nə qədər istəsələr də biz bölünmədik. Vahid bir xalq olaraq biz qaldıq. Bir daha təşəkkürümü, ehtiramı bildirirəm. Var olsun Azərbaycanımız, var olsun Hacı Abbas ki, bu kitabı ərsəyə gətirmişsiniz. Hacı Abbas böyük təbriklərə var. Deməli, Ələsgər zirvəsi poeması çapa getməlidir. Bir də gördüm bir zəng olur. Bu maraqlı olduğu üçün xırda bir xatirə biləcəm. Hacı Abbas dedi ki, bu kitabı mən çap edəcəm istəyirəm. Dedim ki, var olur. Amma buna ehtiyac yox. Əsas məsələ odur ki, sənin ürəyindən gəldi və sən o böyük xalqlıq duygularını büruzə edin. Mən Hacı Abbas'ın 20-30 il bundan qabaq dostluğumuz, qardaşımız olur. Elə bir sanki o gölçə torpağı, bu doğmalıq bizi birləşdirir və Hacı Abbas'ın o ürəyində olan böyük xalqlıq hissi hər adamda olur. Onu da etiraf etməliyəm. Və təbii ki, mən etiraz elədim və dedim ki, qardaş, narahat olmaq var, özüm eləyəcəm. Amma o mənim yadımda qaldı ki, bu insan öz belə sinəsini qabağa verir ki, amma şükür bugün belə bir kitab, möhtəşəm bir kitab arayasın. Eləməlidir, yəni o duyğuların sahibi belə bir kitab. Bəlkə də başqa işlər edəcəm. Bu çox böyük hadisədir, çox böyük bir insanlıq, ləyaqət, təəssübkeşlik hissidir. Gölçə ilə bağlı profesör, mən bir məsələ bilmək istəyirəm. Çox xaricələr var şəhərlərə. Deməli, mən 6 aylıq olanda Qara Arxaç yerlərində, ona Qara Arxaç deyirlər, mən dedim, bu Qara Arxaçdır, bu Xaçı yırıqdır. Oldu Qara Arxaç yerlər. Həmən Qara Arxaç yerlərində biz deməli, alasqılarımız olmalıdır. Mən 6 aylıq edim. Anam, rəhmətli anam, atam məndə təbii ki, o tərəkəmə cəmatını arvatı, kilamızın at belində böyükdə. Ata minəndə görür ki, sağ ayağı qalxır, çox ağır.
Sonra qaldırır ayağım, bir də baxır ki, 6 ayın çağa bir də yapışıb ayağımdan gərim verir. Yəni bu Göyçədə maraqlı bir xatirə. Daha çox danışmaq var, amma bu da şey. Mən bütün Göyçə cəmaatını, bütün Azərbaycanı təbrik edirəm ki, Ariyə Ərsiyyə və bu kitabını Hacı Abbasın rəhbərliyi ilə birbaşa ölümün zəhməti ilə işıq görür. Və burada Nərmanlı istedadları, Nərmanlıdan yetişən qələm adamlarının şehirlərini toplanan nəticəsinə baxmıyor. Oradan da o ürək, o hər, o torpağın getirdiği o böyük bir hissiyat hamısı bu şehirlərdə var. Ona görə də burada kimin şehri varsa, kimin əsəri varsa, hamısı gəlmə təbrik edirəm. Birinci də bilmələri var. Hacı Abbaslı bağlama başkanı götürən böyükdü. Bu xeyirxahlığımızı davam edir. Təbrik edirəm. Bizim universitetin bu cür vaxtıyla tələbəsi və indi də biz müəllimləri özünə müəllim hesab edən Hacı Abbas kimi qüdrətli bir həddindən artıq təvazökar bir oğul. Elmi vətən olmuyor, elmi vətənsiz. Hara gedirsən, ged elmi vətənsiz. Şükürlər olsun ki, elmin hər bir tərəfində köhləmə çapa bilən bir mütəxəssis. Üstad bu birlikdə deyilir ki, iki xas kişidir çalan qələbə, biri müəllimdir, biri tələbə. Böyük qafil Qulamla deyildi ki, şagirdlər qəlbinin parlayan çırağıdır, üstadın ötən şagird, üstadın bayrağıdır. Maşallah, bu oğul bir çox müəllimlərimizi ötüb keçir. Bu bizim üçün baş uçalır. O müəllim ki, tələbəsinin o yüksəkliyə qalxmasından sevinmir, yəqin ki, müəyyən məqsəd. Adrə, mən arzu edirəm ki, dəfələrlə mənə dediyiniz o sözü ki, 100 illik, 100 illik, 100 illik, mənim artıq 8-ci 10 illiyimdir. Sizi mən istəyərdim ki, 11-ci 10 illikdə də salamlayıb və çox məmnuniyət. Hamımızdan o vaxtın az zamanın qısa olduğu vaxtda, hamımızdan öz vaxtınıza, həyat işlərinizə, vazif işlərinizə bu təcrübəyə qatılmaq üçün gəldiyinizə görə sonsuz təşəkkürümü bildirirəm. Məxsusən də ki, artıq bu sadəcə bir tədbir olmadı, bütün ruhumu göyə qaldıran bir qürur məclisi oldu. Çünki bu məclisdə həm orta məktəb müəllimi var, birinci hissəli, müəllimi, Azim müəllim vardı, həm də ali məktəb müəllimlərimiz var ki, buradadılar. Onların hamısının çıxışı biz məmnuniyyətlə dinləyəcəyik. Amma mən bilirəm ki, vaxtına çox qeyib buraya gəlmiş, hörmətli Adlə xanım, Adlə Nəzərquluzadə bazımız gəlib bura. Vaxtınız üçün mən bilirəm sizin vaxtınızlardır. Mən hörmətli profesordan xahiş edirəm ki, Adlə xanım boş çıxın deyələsin. Sonra sizin gəlməyinizdə çox dəstək var olmaz. Təşəkkür edirəm, baxmanlarım sağ olun. Əslində mən belə tezlər istəmirdim çox söz. Yəni məndən böyüklər, daha lazım insanlar haqqında çıxış edəcək. Söz verdiniz, yəqin ki, işarəni gördünüz, ona görə çox sağ olun. İşdən icazə alıb gəlmişəm, bir saatlıqla görə. Üzr istəyirəm. Bildiyiniz kimi, bəlkə çoxları bilir, bizim bir WhatsApp qrupumuz var, Aşqar Əskər adına, Ədəbi Məclis. Hacı Abbası oradan tanımışam, ondan sonra bir-iki dəfə şəxsən belə müzbəyiz gördüyüm insandır. Ancaq hukukda, yəni o bir həkim kimi bəlkə də onun fəaliyyətləri, onun əməlləri bizə o qədər də tanış deyil, şəxsən mənə daha doğrusu tanış deyil. Ancaq onun ümumi həyat haqqında, dünya haqqında, insan haqqında fikirləri, düşüncələri çox maraqlıdır, tapıntıdır və xüsusilə dini işlər, onun dini, İslami dini fikirləri ilə demək olar ki, şəxsən mən çox bilgilənmişəm. Nə qədər ki, əslində mən İslami
bildiklərim müəyyən qədər var. Məlumatlıyam, amma mən indi də orada Hacı Abbasın o dini məlumatları ilə, bilgiləri ilə hər dəfə çıxışında təkrar nəsə öyrənirəm, nəsə əxs edirəm özünə. Düzü mən bilmirdim ki, Hacı Abbas şiir də yazılmış, bunu ilk dəfə bu kitabda gördüm təsadüfən. Fikirləşdim ki, əgər kəndlərinin şair və yazarların yığıbsa, burada bu öz nümunələr olmaq olmaz ən azından. Baxdım, gördüm ki, nə nümunə, başlı xeyli şeir burada var. Əvvəla insan bir ziyalı kimi bir qələminə borclu hesab edir ki, öz bölgəsinin ziyalılarını, qələm adamlarını bir yerə toplayıb. Əslində bu bir platformadır, bir ensiklopediyadır. Daha öncə də qeyd elədi bir nəfər. Həqiqətən də bir kəndin ziyalılarının bir platformada toplaşması çox maraqlıdır, çox önəmlidir. Bəlkə də onlar sonradan, məsələn, mən burada baxdım, 1901-ci ildən başlayır, deməli, bir əsrdən də çox əvvəl yaşanmışdır, doğulmuş bir insanlar. 20-ci əsrin əvvəllərindən ta bu günümüzə qədər bu kitabda o kəndin ziyalıları, qələm adamlarının şeirləri toplaşıbdır. Təbii ki, bəlkə də indi doğulanlar, bu gənc nəsil heç o əvvəlkiləri tanımırdılar, elə bu platformada qarşı olacaqlar. Qədər xeyirxah bir əməldir. Yəni, bu kitabın ərsəyə gəlməsi, toplanması işi bir ayrı xeyirxahçılıqdır. Bir də bu gənclərlə yaşlıları eyni bir platformada qovuşdurmaq, görüşdürmək daha bir xeyirxahlıqdır, daha bir alicənablıqdır. Bunun üçün mən hörmət hesab edirəm sizi, Hacı Abbas, çox təbrik edirəm. Və burada şeirlərdən bir neçəsini oxumaq istədim. Açdım, ilk sizin şeiriniz çıxdı qarşıma, qanunsuz qanun. İlk iki misrasında deyir ki, İnsan doğulanda ağlayardımı dünya kəməndi ilə cilovlanmasa. Yəni, burada dayandım. Əslində, döndüm Nağdəli müəllimə də dedim ki, Nağdəli müəllim, burada mənə, iki dənə misra mənə Əli Şəriətinin İnsanın 4 zindanı adlı kitab var, yəqin ki, məlumatlı olarsınız. Orada zindanlardan təbii ki, biri bədən zindanıdır, ikincisi nəfs zindanıdır, üçüncüsü cəmiyyət zindanıdır, dördüncüsü ilahi zindanıdır. Deməli, bir dənə bu insan doğulanda ağlayardımı dünya kəməndi ilə cilovlanmasa. Cəmiyyətin zindanıdır da, bax, bir dənə bu misra, bəlkə də özü bilmədən Əli Şəriətinin o kitabının bir hissəsini, elə bir ki, ümumi xülasəsidir, qısa xülasəsidir bir hissəsini. Bax, elm belədir. Yəni, bu, bir dənə bu cümlə mənə artıq əsas verir ki, mən bu şeirləri təhlil edeyim. Mütləq təhlil edəcəm. Çünki mən birinci misra çəkdi adlarını mütləq təhlil edəcəm, yəqin ki, mən maraqlı sahədir. Ümumiyyətlə, mənə dini və dünyada bütün dünya ədəbiyyatı ümumiyyətlə insanı təhlil edir, insanı öyrənir, insan psixologiyasını, insan xarakteriyatını, insanın kimliyini öyrənir. Xüsusilə o insan, təbii ki, üç varlıqda birləşir bildiyimiz kimi, insan ruhani varlıqdır, cismani varlıqdır, bir də bioloji varlıqdır, bir də ictimai varlıqdır, cəmiyyət üçün. Yəni, bunların üçünün də xarakterizə edən kəlamları, fikirləri, bilgiləri var Hacı Abbasın. Ona görə də bu bir neçə şeiri ilə mənə elə gəlir ki, onun ədəbiyyat sahəsindəki yaradıcılığını, həm də dini sahədəki yaradıcılığını təhlil etmək olar, üzə çıxartmaq olar. Mən söz verirəm ki, belə bir təhlil aparacam, mənim üçün yetki oldu, onun həm də şair tərəfi. Uğurlar arzulayıram, can sağlıq arzulayıram, həqiqətən örnək insansınız. Baxmayaraq ki, mən sizdə yaşlı böyüyəm, amma mən sizdən hələ də öyrənirəm. Əsasən dini, İslami fikirlərinizlə yenə deyirəm, məktəbdirəm. Bizim sizdən öyrənməli çox şeyimiz var. Uğurlar olsun, can sağlıq arzulayıram. Əziz qardaşım Hacı Abbas,
tədbirə gələn hər kəsə salamlarımı çatdırıram. Bugün təkcə Nərimanlı kəndinin ziyalıları haqqında kitabın təqdimatı deyil. Bugün Nərimanlı kənd ziyalılarının simasında bütün Azərbaycanın təqdimatı. Özəl söz işləndə dünən hər birimiz Qarabağlıydıq. Bugün hər birimiz görüşəliyik. Və sabah hər birimiz bütün Azərbaycanlıyıq. Biz artıq Zəngəzurdan keçmə ərəfəsindəyik. Biz Abbas Göyçəgöl'ün kitabını burada yox, Göyçəgöl'ün ətrafında Dədə Ələsgərin abidəsi önündə Akilsədə, mənim çox sevdiyim Ağrı dağında, hansı ki orada olmuşam, Güllü düzdə, Bələyəzdə, Ağrılara keçirəcəyik. Mən buna arxayım. Çünki 44 günlük Zəfər savaşımız bunu mənə inandırdı. Buna inandırdı və bu yolda hər kəsə olardı. Bugün Azərbaycanda ən öndə məsələ soydaşlarımızın Qərbi Azərbaycana qayıdışı icması var və o icmanın güclü fəaliyyətindən çox şey asılıdır. Mən də Qubada yaşayıram. Qubada da həmin icmanın Quba nümayəndəliyi yaranır. Böyük bir nümayəndəlik Qubada. Bugün də mən həmin icmanın açılışı ilə bağlı o işlərə rəhbərlik edirəm Qubada. Qodlaməli, rəhbərlik edirəm. Ancaq o tədbiri vaxtını bilirdim. Hacı Abbas elə bir şəxsiyyətdir ki, onun kitabının təqdimatına gəlməmək qeyri-mümkün. Və bizim bu yaxınlarda Qubada Qərbi Azərbaycan icması nümayəndəliyi açılışı olacaq. Açılışa da dəvət edəcəyəm. Və sonra da Hacı, mən sizə söz verərəm ki, bu kitabın təqdimatını Qubada biz Qərbi Azərbaycan icmasının Quba nümayəndəliyində geniş şəkildə qeyd edilir. Mən bu Qubaya köçən, Qubada yaşayan Qərbi Azərbaycan soydaşlarımızın siyasına baxırdım. Qubada harisi 100 ildə 4228 nəfər Qərbi Azərbaycandan soydaşlarımız siyasi çıxdı. 4228. Onlar biz nümayəndəlik üzrə, nümayəndəlik üzrə bölmüşük. 27 nümayəndəlikdə harisa 90 kənddə Qərbi Azərbaycan soydaşlarımız yaşayırlar. Bu da böyük bir rəqəmdir, həqiqətən də. Görün, biz böyük Türk dünyası neçə yerə parçalanır. Bir şeirimdə deyirdim ki, Dərbəndi içinə yıxılan daşlar, bizim başımıza baxılan daşlar vətən. Göyçə harayına borçhalı yandı, bu dərd ürəkləri parçalayandı vətən. Ürəyin dərdlərə mişə torpalı, dərmanı bir olsun, şuşa torpalı vətən. Doğrudan da bütün ziyalılar ürəyinin dərmanı vətən torpalıdır. Mən sizə hər kəsə bütün Azərbaycanlı, Türk dünyasını Turana gedən yolunda oğullar bilirəm və mən əminəm ki, sizlə biz bu günləri görəcəyik. İki kəlmə də Hacı Abbasla bağlı kimi şəxsiyini deyim. Hacı doğrudan da böyük ziyalıdır. Bir ifadə var, deyir, dinsiz alim şikəst, elinsiz molla topal. Hacıda ikisi var, həm işıqlı alimdir, həm də gözəl də irfanı, dini, bilgərə malik, mömin bir kişidir. Hacı vətəni çox sevir, Hacı Türk dünyanı çox sevir. Əslində bugün vətəni sevir çox asandır. Vətəni sevir, elə anları var ki, onu sevir lazımdır. İşıqlı tağlarda, zahirən güzel yerlərdə vətən səni sevilir demək çox asandır. Ancaq xidmət ayrı şeydir. Hacı əməllə xidmət göstərir bu vətən sevgisinə. Hacısı təbrik edirəm. Sağ olun. Qurban edirəm. Ablam, çox sağ olun, mənə söz verdiniz. Hacısı mən bir vətən kitabını, Türkiyə Şəhərdə kitabını sizdə sağ olun, sizi təbrik edirəm.
demək, hörmətli Ramzi müəllim, bu vətən məsələsi, mən ən çox kitabın cəmləşməyinə səbəbli olduğu məsələ sözü, hamımız da çox güzel. Burada 44 dənə bir kənddən yazar var. 44 dənə yazar var. Və bunların hər birinin ayrı-ayrılıqda vətən sevgisi, vətən ordu, vətən əsəbi, Azərbaycancılıq məfkurəsi, şəhadət tələbliyi, torpağa bağlı, el intizarı, el məhəbbəti, qəribliyin acısına tab gətirə bilməmək, qəribliyi bu bəlanın qidadında çaşbaş qalmaq istəri, hamının ayrı-ayrıda bir-birindən xəbər tutmaları seçdiyi əsas süjet xəttir və o həqiqi bir böyük elmi əsərlərin, dissertasiyaların mənbəyi var, psixoloji. Ona görə siz də bu cəmaatın sevməyinin əsas mahiyyəti bundadır ki, vətənin didakli şeylərin ən gözəl müəlliflərindən biri Məsih Ramiz Mustafa. Baronu təşəkkür ediyoruz. Bugün mənim nəzərimdə həm yadda qalan gündür, həm xoş gündür, həm də qiyməti müəyyən mənada dəyərli rəsməyən bir gündür. Mən Azmi Abbas müəllimi bəlkə onun qohumlarından sonra ilk tanıyan insanlardan biriyəm. Abbas instituta girən gündən birinci imtahanla tanışam. Qəribə də olsa, mən onu birinci dəfə görəndə onun baxışlarında insanın bütün cismani, aktiv sifət nəqs olunur. Mən orada səmimilik gördüm, mən insana məhəbbət gördüm və vətən həsrəti gördüm. Mən vətən torpağına bağlılıq gördüm. Zaman ilə gətirdi ki, ondan sonra bizim mənların dekanlarını, yəni bölümdə dekan olunur. Bizim aramızda səmimi ünsiyyət formulaşdı. Zaman keçdikcə bu ünsiyyət dostluğa çevrildi, doğmalığa çevrildi, qardaşlığa çevrildi. Və müəyyən zaman gəldi ki, tanıyan hər bir insan bilir ki, mən həyatda ancaq ürəyimə gələn düz sözləri deyil. Mən onu özümə nəfəsim qədər yaxın bildim. Bu insan, indi burada doğmaları, qohumları da oturub. Çox istəyirəm ki, bunu bilirsiniz. Mənim sözlərim həqiqətin timsal kimi qəbul edəsinlər. Bu tək qərib Azərbaycan üçün yox. Bu, Abbas müəllim, Allahın bizim xalqımız olan böyük bir lütfüdür. Bu insanda, bilirsiniz, elmə marağı var. Bəlkə də çoxları bilmiyor. Bu dövrdə o biraz asandır. Ancaq zamanında bu Tibb Universitetinin 2 fakültəsini bitirdi. Həm əczaçlığı bitirdi, həm müalicə fakültəsini bitirdi. Və 2 sayədə bugün Azərbaycanda elmin ali bilməsində, yəni akademik elm təhsili olan yeganə insandır. Bu insanda böyük doğmalarına yeni vaxtı yox. Deməli, əczaçlıq fakültəsini bitirdi. Ondan sonra Tibb Universitetine daxil oldu, müalicə fakültəsindən. Bugün bilirsiniz, ikinci təhsil biraz asandır. Ancaq zamanında bu praktik olaraq mümkün deyil. Həm də siz, mən çox istərəm ki, həmin devri xatırlayasınız. O devr ümumiyyətlə ağır devr idi. Xüsusən Qərbi Azərbaycandan gələn insanlar üçün çox ağır devr idi. Həm yaşamaq ağır idi, həm dolanmaq ağır idi, həm mövcud olmağın özü ağır idi. Digər tərəfdən el həsrəti, el ağrısı. Bax, bunların hamısına sinə gələn bu insan ikinci fakültəni bitirdi. Və bugün mən yenə təkrar edirəm. Ömrümüzün mənim nəzərimdə, elm sahəsində, həmin sahədə ən yüksək istedad malik olan insanlar. Mən ondan həmişə fərq eləmişəm. Bu insanda böyük vətən sevgisi var, el sevgisi var. Bunda elimdə həddindən artıq böyük məhəbbət var. Daima yanında onda mənim böyümüşəm istəyəm. Vətən torpağının hansısa bir evladından söhbət edəndə, onun qəlbimiz yandığını mən həmişə şahid olmuşum. Bu insan Azərbaycanı sevir. Bütün varlığı ilə Azərbaycanı. Bu insan dövlətini sevir. Bu insan xalqını sevir. Mən çox vaxt uzalmaq istəmirəm. Sadəcə mənim nəzərimdə mən çox arzuyaram, çox istəyirəm ki, bu cür qəlbli insanlar bilirsiniz, Azərbaycan çox yox sayılım olsunlar. Və o, insanlığa böyük dövd ola bilər. Mənim nəzərimdə Abbas müəllimlə
Toxum olmaq böyük xoşbəxtlikdir. Oyla elli olmaq böyük xoşbəxtlikdir. Oyla dostlu olmaq böyük xoşbəxtlikdir. Onun yanında olmaq böyük xoşbəxtlikdir. Onun səsini işitmək böyük xoşbəxtlikdir. Onun nəfəsini duymaq böyük xoşbəxtlikdir. Mən hər şeydən əvvəl mənim yeganə istəyim, yüksəyəsə o çox arzusunda olduğu istəklərə nail olur və hər birine nail olacaq. Çünki bu cür insanların arkasında uca Allah dayanır. Bunlar belə insanlar Allah'ın severek xəlq etdikləridir. Yəni Allah sevə-sevə xəlq elədiyi insanlardan biri və yəqin ki, çoxlarına biraz başqa bir gəlməsi, mənim nəzərimdə birincisi. Mən bugün həddindən artıq bu insana bağlıyam. Həddindən artıq. Onun səmimiyyətinə görə, onun mehribanlığına görə, onun olan istəyə görə, onun olan vətən məhəbbəti, mənim yeganə istəyəm budur ki, Allah bütün o zəhmətindən hər şeyin aydındır. Allah yanına can sağlığı versin, uzun ömür versin və Allah onun nə ailəsinə, nə doğmalarını, nə də Azərbaycan söyləyilməsin. Təşəkkür ederim. Əziz qohumlar, əziz qardaşlar, mən sizə belə deyirəm. Niyə ona görə ki, ömrü boyu mən Hacı Abbas müəllimi yardımdan hesab eləmişəm. O da məni göyçəli bilib. Yəni, əslində bu nə deməkdir? Elin bu başı, o başı yox. Olmazdı. O cılız insanlardır. Bədbəxt insanlardır. Dünyanı öz qohum ərəbəsində görür. Kəndə də görmür, öz qohum ərəbəsində. Tayfasından o tərəfəni görmür. O insanlar baxar gördür. Və bizim hörmətli yazarımız dedi ki, gün uzaqdadır, inşallah ola bilər Hacı Abbasın növbəti tədbiri biz Allah qoysa Təbrizdə keçirik. Təbriz bizim Azərbaycan elm mədəniyyətinin paytaxtıdır. Mən bu yaxınlarda Hacı Abbasa bir Aşıq Ələsgərlə bağlı bir məlumat göndərdim. Aşıq Ələsgərin kökü Təbrizdəndir. Təbrizdən gəliblər, gəlib olurlar Göyçəli. Yəni, bu tam normal bir şeydir. Azərbaycanın ən qədim mədəniyyət deşiyi olan Təbriz bütün dünyaya mədəniyyəti yayıb, o mədəniyyət Göyçəyə borçalıyıb. Dərbəndə fırlanıb gəlib, Bakıya qədər gəlib çıxıb. Mən Hacı Abbas müəllimi gənc yaşlardan tanıyıram. Bir nəfərdən soruşurlar ki, qardaşım necə adamı deyir, Allah qardaşımdır, amma yoldaşlıq eləməmişəm. İnsanı yoldaşlıq belədir ki, həm yoldaşlıq eləyirsən, həm yol yoldaşlıq eləyirsən, yol yoldaşlığında insanı daha dərindən tanıyırsan. Abbas müəllim mənim qardaşım, məndən biraz yaşda balacadır, amma biz Azərbaycanın xeyli bölgələri bir yerdə gəzmişik ondan və o tədqiqatlar aparan zaman Alim Qafas müəllimi eyni zamanda tip sahəsində tip üzrə fəlsəfə doktorudur. Mən ondan, bəlkə də Musa müəllim dedi, yoldaş kimi mən ondan çox qohumlarından daha yaxın olmuşam. O Quranı əzbər bilir. Səmimi deyirəm sizə. Buradan Beyləqana hüzrə gedirdik. Buradan Beyləqana qədər biz onun sahəsində sual-cavab elədik. Spor elədik maşında. Qaydanda Beyləqandan Bakıya qədər bir nəfəsə Quran oxudu əzbər, maşın sürə-sürə. Əzbər. Bu bir epizod, başqa bir epizod deyəcəyəm. Hacının yadına düşəcək, günlərin bir günü yardımdan gəlir, yenə ikimizdik maşında. Yağış yağır, çiskin, gecikir, hava qaranlıqdır. Bu ələtə çatmamış, birdən dedi ki, burada bir pil var. Bu Salyanın kəndi, Naz kənddən İzbəri. Dedi ki, mütləq o pirə dönməli. Dedim, ay yolumuza çıxar gedək, yağış yağır. Dedi, pirə dönməli. Dedim, haradadır o pir? Dedi, ilə buradan dönəcək, döndük, düşdük torpaq yola. Gedirik, heç kim yox, bir izinli yox. Gedirik, deyirəm, ay, söz verirəm sənə. Sonra bir dəfə gəldik bu piri zad eləyərik. Deyir, yox, gəlmişik, buradan keçirik, mütləq o piri ziyarət eləməliyik. Yalan olmasın, yolun qırağından bir 4 kilometr yolğunluqla, ağaclıqla sürdük. Gəldik, gördük, belə bir koma. Açdı qapını, girdi içəri. Girdi içəri. Burada namaz qıldı. Namaz qılandan sonra başladı burada Yasin oxumağa. Yasin oxudu. Mən də çıxıb arada baxıram, gəlib burada bizi öldürsələr, bir adam tapa bilmək. Heç kim yoxdur. Bir də gördüm, bayırda səs gəlir, bu Yasin oxuyur burada. Mən özümü atdım bayıra, gördüm bir dənə kişi. Gəldi, gələn kimi hacı çıxartdı kişiyə, pul verdi ki, bu da sənin, oxudu, çıxdım gəldi. Yəni, mənim sözüm ondan ibarətdir ki, Hacı Abbas alim kimi alim. Hacı Abbas həkim kimi həkim. Xeyriyyətçi kimi xeyriyyətçi. Mən deyərdim ki, o Elşad Miridən xoşum gəlir, mənə deyirlər ki, sən ne üçün belə? Məntiqli dinşünas. Dinşünas da o, xurafatçı deyil, hacı dinşünas, dini bilir və
oxuduğunun tərcüməsini deyir ki, bunun mənası budur. Mən ilk dəfə hacıdan eşitmişəm, dedi ki, Yasin Quran diri üçündür, ölü üçündür. Sən, yəni diri vaxtı və ona da deyib, soruşdum bəs onda niyə? Dedi, sadəcə olaraq övlad valideyni üçün Quran oxuturmaqla Allah qabağında özünə hörmət qazanır ki, yəni mən valideynim bu dünyada yoxdur. Yenə valideynimə ehtiramımı bildirirəm. Allah da, bəndə Allahından soruşur ki, mən dünyaya gətirdim, mən kimə xidmət edim? Deyir, yaradana mənə xidmət edim. Ölənə qədər mənə xidmət edəcəksən. Deyir, başa düşdüm, sonra kimə xidmət edim? Deyir, sonra valideynlərə xidmət elə, dünyaların dəyişənə qədər. Deyir, sonra kimə xidmət edim? Deyir, sonra müəllimə. Deyir, sonra kimə xidmət edim? Deyir, heç kimə. Bunlara xidmət edəsin, mənim məqamımda sənin yerin cənnət. Hesab edirəm ki, Hacı Abbas həmin insanlardandır. Hacının elədikləri var, onu mən yaxından tanıyıram. Belə vaxt bir gündə 30 uşaq sünnət edir. Allah rızası sünnət edir, pul alır yox. Hacı nə qədər kasıb ailələrinə baxır. Özə Hacıda mənim ən böyük sevdiyim nədir? Özünə demişəm, Hacı ev içində doğulan insan deyil, Hacı ev içində doğulur. Ev içində doğulanda da mən onu kiçildim, Nərmanlı kəndinə salmıram, Göyçə mahallına salmıram. Hacı Azərbaycan üçün doğulub, Azərbaycancılıq üçün doğulmuş adamdır və bu günləri, mən deyərdim, imkanlarından artıq bu yolda xidmətin göstərir. İmkanı o deyil, amma ondan artıq bu yolda xidmət göstərir, əlindən gələni və hər addımda Hacı hansı millətin nümayəndəsidir, mütləq onu biraz diqqətlə izləsin, Hacı orada bir üzə verir ki, mən hansı millətin nümayəndəsiyəm. Hacı, əziz qardaşım, dostum, ürəyim canım, mən səni səmimi qəlbdən təbrik edirəm. Bu sənin üçün çox kiçik şeydir. Mən əvvəla bir şey istədiyim, mən elm xəstəsiyəm. Oxuyan insanlar mənim harda olsa gözümün işığıdır, ürəyimin başıdır. Tələbələrə deyirəm ki, sən mənim ürəyimsən. Deyir, müəllim bilirik, deyirəm, niyə görə? Deyir, yaxşı oxuduğuma görə. İndi bizim qardaşımız paylaşır ki, Nərmanlıdan bu boyda üstü adam girib. İnan elə bilən mənim balalarım girib. Ötürəm bağıma baxıram, Allah sağlığa dəyməsin. 2006-cı ildə Folklor İnstitutuna getmişdim. Həm də nəyə görə deyirəm, bu kitab elə Folklor İnstitutunun Elmi Şurasının qərarı ilə çap olunmuşdur. 2006-cı ildə Hüseyin müəllim İsmailov, professor, Eldarmanın qardaşı, belə bir seriya kitablar buraxıldı, 3 seriyası buraxılmışdı. Göyçə aşıqları və şairləri. Və bu qısa hissəsində də seriya yazmışdı, Göyçə şairləri seriyasından. Onu görərkən mən o dəqiqə o fikrə gəldim ki, mən də tutaq ki, öz kəndimizin aşıq və şairlərini kitabını toplamalıyam, çıxartmalıyam. Rüstəm müəllim həm kənddən yaxşı tanışdı həmin kitabına. 2007-ci ildə toplamağa başladım, 2008-ci ildə həmin kitabı çap etdirdim. Sözümü ona gətirmək istəyirəm ki, bu kitablar əslində Nərmanlı Hüseyin Qulağalı, Aşıqları və Şairləri, eləcə də Daşkənd Aşıqları və Şairləri, bu kitablar hamısı ümumilikdə Göyçə Aşıqları və Şairləri kitablarının bir seriyasıdır. Və çox istərdim ki, Göyçənin, basa keçərin deyək də, 32 kəndinin hamısını Aşıqları və Şairləri seriyasından olan kitablar nəşr olunsun və onlar ümumilikdə Göyçə aşıqları və şairlərini özündə cəmləyə bilsin. Bu, belə deyək, Folklor İnstitutunun əslində o başladığı bir tendensiya idi, amma o təəssüf ki, axıra çatdırılmadı. Və mən inanıram ki, hər bir kənddən təşəbbüs göstərilib, bu seriya kitablar çap olunacaqdır. Və sizlərə istəyərdim, Ələddin müəllimin də kitabla bağlı bir təbrik məktubu var, onu da sizlərin nəzərinə çatdırım. Hörmətli dostlar, hər birinizi salamlayır, işinizə uğurlar diləyirəm. Azərbaycan Türk milli mədəni ədəbi irs tarixinə və xəzinəsinə Miskin Abdal, Ozan Heydər, Aşıq Allahverdi, Aşıq Alı, Dədər Əskər Növrəsiman kimi karpeylər bəxş etmiş Göyçə mahallının insanları fəaliyyət göstərdiyi hər bir güşəsi bu xəzinəyə öz töhfəsini vermişdir. Bu bəhrəli torpaqlarda qədim tarixi olan Hüseyin Qulağalı kəndi Göyçənin ən ziyalı kəndlərindən biri olaraq xalqımıza bir sıra ictimai-siyasi xadimləri, alimləri ilə yanaşı onlarla istezadlı həkim, pedaqoq, mühəndis, hərbiçi yetişdirmişdir. Tibb üzrə fəlsəfə doktoru Hacı Abbas Bağırovun bugün təqdim etdiyi kitab oxucusunun bu ziyalı kəndin
aşıq və şairlərinin yaradıcılığı ilə tanış etməklə dəfələrlə hücumlara, deportasiyalara məruz qalan, bu mücadilələrdə çoxsaylı şəhidlər vermiş, milli qəhrəmanlar yetişdirmiş, Ulu Göyçənin hər qarışında söz sənətimizin inkişafında payları olduğunun istedadlı publisist qələmi ilə faktlarla sübut edir. 1937-ci ildə Gəncədə Aşıqlar Ansamblı yaratmış, 1938-ci ildə Moskvada keçirilən Azərbaycan İncəsənəti Sənəti 10 günlüyündə laureat adını qazanmış, 150-dən çox mahnı qəzəl yaratmış, dahi bəstəkar Üzeyir Hacıbəylinin sevimlisi, aşıqlar arasında ilk əməkdar incəsənət xadimi adını almış Aşıq İslam Yusifov, zəngin yaradıcılığı, epik, lirik, poema sərkili hekayətləri, qəzəlləri ilə aşıq yaradıcılığında yeni hava gətirən, yazılı ədəbiyyatla şifahi xalq ədəbiyyatı arasında köprü yaratmağa müvəffəq olan şair Xəstə Bayraməli, ruhani təhsil almış, Qur'an-ı Kərim ixtiyarından bilən bağlamaları, təcnis, Cilalı təcnis, Soda Qeymez kimi çətin janrlarda şeirlər yazmış, dastanlar yaratmış şair Bəhmən Qarayev, aşıq yaradıcılığının saz havalarının dərin bilicisi, bənzərsiz səs tembri, ecazkar səsi ilə El-Obanın hörmətini qazanmış əməkdar mədəniyyət hissi Aşıq Fəthullah Göyçənin yaradıcılığı haqqında kitabda getmiş maraqlı məlumatları, onlarla Nərmanlı aşıq və şairlərinin yaradıcılığının kitabda yer almasını, müəllifin çoxillik axtarışlarını, yaradıcılıq zəhmətinin uğurlu bəhrəsi kimi qiymətləndirmək olar. Kitab eyni zamanda Qərbi Azərbaycanın onun ecazkar güşəsi olan Göyçə Mahallının mədəni ilk tarifi salnaməsinə dəyərli töhfə kimi xüsusi əhəmiyyət kəsb edir. Hörmətli Abbas Bağırovun qələmə aldığı mövzu Göyçə ədəbi mühiti, onun inkişaf mərhələləri ətrafında elmi monoqrafiya və dissertasiya yaradılmasına tövsiyə edir, imkan yaradır. Dostumuz Doktor Hacı Abbas Bağırovu təqdim etdiyi kitabı münasibətilə təbrik edir, ona yeni yaradıcılıq uğurları haqqında. Ələfkin Allah verdiyi Moskva. Gözəl bir məclisdir, ziyalı və bu yerdəki Azərbaycanlar var. Qərbi Azərbaycan və onun Ulu Göyçə mahalıdır. Füzuliyə müraciət eləmək istəyirəm. Aləm sədəfində insanlar qiymətli qeyrət görməkdir. İnsan sədəfində sözdən qüvvətli qüdrət görməkdir. Biz Abbas Həkimin dediyi kimi sözün işinə yapmışam. Söz alma qüdrəti. O elə bir qüdrətdir ki, bizi göylərə qaldırır. Sözlə biz dağlar qırırıq. Sözlə biz əyləm veririk. O var dağa qaldırır, o var dağdan eğilir. Burada təkcə ziyalı milleti, Azərbaycan və Göyçə sevgisi birləşir. Və bura oturanların böyük etkiliyəti mən bilirəm, üzr istəyirəm, bu artıq mətəqə pastıqdır, nə yedi bastıqdır. Biz Dədə Ələsgər yurdu, hikmətlər yurdu, Ulusal torpağın Göyçəsinin üzərindəyik. Və o kənd ki, Nərimanlı və Hüseynqulu adalardır. Həmin o kənd ki, bizim orada kirvələrimiz olur. Həmin o kənd ki, mənim atam İsmail Əliyev orada qalxız sərmişdi və həmişə çox hörmət bəslədiyi bir kənd olaraq bu kənd bizə doğmadır və anılırdır. Və sonra onlar bu tarix həyat elə gətirdi. Mən gəldim, sizləri tanırım. Bizi Abbas müəllim deyil, həkim deyil, nə birləşdirir? Bəli, hərək öz evində biz torpağımızdan ayrılandan sonra, doğulandan sonra orada başladıq yazılar yazdık. Bizim miskilimiz, kədərimiz, ağrımız o qədər acı idi ki, daşı, çınqılı, vətənin hər bir yerini, o məna vermədiyimiz şeylərdə mənalar gördük və onu sevərək öldük. Necə deyirlər, şeir olub, şairə döndük. Bizdən çıxmayan işlər biz şeirdə yazdıq, biz nəsrdə yazdıq. Bu hamısı bizim Azərbaycan olduğu məmləkəti, dünyanın İsveçrəsi adlanılan Göyçəyə olan vurğulundan gəlirdi.
eləmişəm. Onlardan biri də Abbas həkimdir. Burada olan dostlar hamısı ətraflı danışdı. Mən həm vaxt azlığından istifadə edirəm, yəni istəmirəm də vaxt çox geçsin. Abbas həkimin qəzəlini oxuyum, sonra da burada bir şeiri var, onu da oxuyaram. Yadılar eləyib yurdunu məskən, Hacı Abbas. Yadılar eləyib yurdunu məskən, Hacı Abbas. Gümüş vətənin üstə duman çən, Hacı Abbas. Doğman yaxının ayrı düşüb göyçə elindən, illərdir o xırmanda qalıb bən, Hacı Abbas. Ömrün boyu bir nalə çəkən bülbülə döndün, solmuş o çəmən zaridə gülşən, Hacı Abbas. Nur verdi Xuda gözlərinə, ay vətən oğlu. Nur verdi Xuda gözlərinə, ay vətən oğlu. Dən düşdü siyah tellərə erkən, Hacı Abbas. Elmin oxuyub dərsini, doktorluq alıbsan, qiymətli sən alim kimşənsən, Hacı Abbas. Getdin, nə gözəl Kərbəla qismətin oldu. Getdin, nə gözəl Kərbəla qismətin oldu. Son qoydu köprü həsrətə qismən, Hacı Abbas. Məkkən və Mədinəndə qalıb ruhu nəzəldən, göstərdin o dəmdən, Hacı Abbas. Yazdın yeni bir türfə əsər, bənzəri yoxdur. Hər kəs deyəcəkdir sənə əsər, Hacı Abbas. Lilpar kimi könlümdə nə var, yazdım, a qardaş. Lilpar kimi könlümdə nə var, yazdım, a qardaş. Rəsm eləyirəm dostlar hərdən. Hacı Abbas. Bir de bir şey var, deməli, hamı hissədən öyrənmək. Özə bir şey de deyil. Deyək ki, orqanizmi ceylə səviyyəsində öyrənmək. Azərbaycanın da bu ədəbi mühitlərini, yəni ki, kəndlərdən başlamaq ki, Hacı Abbas bugün Nərmanlı kəndinin timsalında Azərbaycan ədəbi mühitini öyrənməyinə start verir. Bu il mən Kəlbəcərdə olanda nəyi müşahidə elədim? Bir bu kitabdakı şeirlərin əksəriyyətində çalmalı. Çalmalı dağının deməli, şimal tərəfi Göyçədir, cənubu Kəlbəcərdir. Orada mən o postları gördüm, yəni ki, bizim hərbi postlar hansı ki, çalmalının başına çəkilir. O bir tərəfdən sizin Şorcalar və Daşkənd istiqaməti Keyit dağına qədər və deyək ki, Göyçə çalmalının nəzarətində. Postların yox, çalmalının nəzarətindədir. Çox deməli, artıq o vaxt Göyçə çıxanda biz də arxasınca gəldik, biz gəlmişik, Göyçəyə gedişimiz var. İnşallah gedərik. Vaxtı çox itirməyək, deməli, siz çox böyük bir yaxşı bir işi görürsünüz. Və burada məlum oldu ki, rəhmətli Şahin müəllim Fizika kafedrasında, o da şeir yazılmış. Mən Qəsqa Bayramanın oğlu Maşallah müəllim tanıyırdı, radyo komitədə, telekomitədə. Onun da şeirləri burada var imiş. Bu bizə çox ensiklopedik bir kitab yazılmış, var olub. Və elə sözümü Hacımın öz bir şeiri ilə bitirmə mütəmməsi ilə. Ad eləsən, nankorlar sənə yox. Zimistanda uca dağın daim başı qar var. Mərdə qalan bu dünyada namus olar, arıq. Zirvələrdə qartal uçar, alçaqlarda sar olar. El içində ucaldınsa, o büqarı itir. Arzu edək ki, bu qazandığınız hörməti itirməyəsiniz, sizə üstünə qoyasınız. Mən sizi təbrik edirəm, bütün Hüseyin Qulağalı kəndini təbrik edirəm. Toponimlər də təbrik edir. Bizim orada Qarabağlı kəndi var, bunu əzizdə eləmişdilər, Azizli. Nərmanlı Hüseyin Qulağalı, Hüseyinin qulu da ağlandı. Nə qədər toponimlər bizim. İnşallah, inşallah. Yəni o yerlərə gedərik. Orada Daşkənddə, Şorcalarda kitab təqdimatlar inşallah. Fatma müəllimdən Hamı salamlayıram. Hacı Abbas'ı ben 90. ilin ortalarından tanıyıram. Bakmayaraq ki, xeyli yaş fərqimiz var, amma o vaxtdan dostluğumuz oldu. Hər o vaxtdan Hacı Abbas bizə çox çılğın olur, özünə sevməyən olur. Təsəvvür edin ki, 90. illərin 2-ci yaşında Hacı Abbas
Deməli, Azərbaycanda dərmanın satışı üçün bir nömrəli lisenziyanı Hacı Abbas aldı. Amma Hacı Abbas necə deyirlər, pul dalınca getmir, özünə sıxışan bir adam deyil. Bilirsən, Allah Teala tərəfindən ona elədir ki, bir nur, bir işıq, istedad onun qismətinə düşür. Onu deyim ki, o lisenziyanı demək olar ki, bir yoldaşlar var, yoldaşları da mən tanıyıram, bağışladı onlara. İndi onlar çox böyük iş adamlarıdır, maşallah, çox böyük varlıqları var, Allah daha da edəsin. Amma Hacı Abbas, bilirsiniz, onda belə bir şey var da, insanın daxili köklənməsi. Onda daxili köklənmənin elə bir ki, formalaşması prosesi gedirdi. Hacı Abbas sözünə deyir, demək olar ki, sığışmırdı. Hacı Abbas sonra getdikcə, bilirsiniz, bu Qur'an, İslamı tərəfdən və Dədə Ələskər tərəfdən onun necə daxili köklənməsi formalaşması başlanır. Maşallah, burada da qeyd olundu, Hacı Abbas Qur'anı mükəmməl bilir, Dədə Ələskəri mükəmməl bilir. Onda da bu cavan vaxtlarında da Dədə Ələskərin şeirlərini demək olar ki, bəlkə də hamısını əvvəldən bilir. Amma getcədə Dədə Ələskər 200 qurğunu, mən də üzv olmuşam, orada yəni bütün o şeirlərə baxış, Hacı Abbas tərəfindən, Hacı Abbas bucağından, onların araşdırılması, bir ziyalı baxışı, Hacı Abbasın, Hacı Abbas, yəni bütün o araşdırmalarını salın, kəndinə qarşı şəxsəndən buna baxmışam və çox fikirlərini açılır, bəzən heyran qalmışam. Bizə Hacı Abbas həm çox savadlıdır, həm çox istedadlıdır. Bizə adamlar var ki, doğrudan da görürsək çox həddindən artıq savadlı olur. Amma necə deyərlər, o savadı ondan çırpsan, onun özündə heç nə qalmır. Ona görə ki, özündə heç nə yoxdur. Amma Hacı Abbasın həm savadı var, həm bilirsiniz, onun Allah Teala tərəfindən doğrudan onun qismətinə böyüdür. İstedad, şöbə istedadı. O, həmin o mənimsədiyi, öyrəndiyi savadı, yəni özünü mümkünləşdirir, bir Hacı Abbas baxışı formalaşır. Mən bilirəm ki, danışmaq istəyənə çox sonra görə fikrimi çalışıram ki, qısa biləyim. Hacı Abbasın, bilirsən, bu kitabı bəlkə də biz Göyçəyə gedə bilsəydik, Göyçəyə hələ ki, gedə bilmirik olsaydı, bu kitabın dəyəri bu qədər artıq olmazdı. Göyçə, indi biz Göyçəsiz olduğumuzu görə bu kitabın dəyəri 10 dəfələrlə artır. Hacı Abbas bunu bizim çox dəyərli Araz müəllim bir neçə aylarda Daşkənd aşkları və şairləri kitabını buraxmışdı. İndi çox şad oldum ki, Hacı Abbas nəzmanlılar aşkları və şairləri kitabını buraxdı. Hacı Abbas'ı mən çox istəyirəm doğrudan da çox dəyərli, ziyalı, güzel bir həkimdir, güzel bir iş adamıdır. Hacı Abbas yəni ki, o bir həkim kimi, bir klinikası olan, bir dəyərli insan kimi, yəni çox xəstələrə demək var, həmişə onlara yardımcı olur, həmişə onlara yol göstərir, həmişə onlara, yəni mən neçələrini şahid olmuşam ki, onları sağlamlığına qovuşdurur. Hacı həm də Qarabağ müharibəsinin iştirakçısıdır, yəni belə bir şey kimi, dəyərli bir Azərbaycan vətəndaşı kimi orada iştirak edir. Yəni, Hacı, bilirsiniz, Azərbaycanımızın təkcə deyərdim Azərbaycanımızın yox, ümumiyyətlə bütün dünyasının bir fiziki paytaxtları var, bir ruhani paytaxtları var. Mesela Göyçə ruhani paytaxtlarından biridir. Mesela Şirvan Şamaxı ruhani paytaxtlarından biridir. Təbriz ruhani paytaxtlarından biridir. Və burada da Göyçədən də dəyərli bizim ziyalıların çıxarmamızı təcrübələnirəm. Hacı, kitab münasibətilə təbrik edirəm, uğurlarınız bol olsun. Allah var eləsin, həmşərinizə Ərmanda orta məktəb tutarmışam, orta məktəbi orada mən olmuşam. Mən də Allah kitabı ilə götürmüşəm.
Məndən mən şey yazdım. Orada Əhməd müəllimin, İsaq müəllimin hər ikisini Allah'a suyunu yazmışam. Ona görə hər də Nərmanlı. Nərmanlı kəndi haqqında çox danışmaq istəmirəm. Orada Xəstə Bayram müəllim poeziyası məsələyim. Bir gün məni konfetdir, Aşıq Fətullah Aşıq poeziyasının Sətərdir, belə aparıcısı, savadçısı, alimi, iddiası buradadır. Bilirəm, Hacı şehir var istəyəcək, Hayır vaxtını belə yerinə çökür, şehir tamamlayıram. Deyir, bir xəbər yox, qürbət eldə. Bu payız da belə gəldi. İnci düşüb durna teldən dedi taleyim belə deyir, bu payız da belə gəlir. Agah olmayı dərdilər, dərdi çəkənlər, yerində mi bizi verirlər, daş kəsəyirlər, gövhər deyir, bu payız da belə gəlir. Ne yana? Mən dərdliyəm Göyçəli, axır gözdən qan, yaş, selim, Gönçə qaldı, Göyçə qulum, açılmadı köşələndi, bu payız da belə. Yanar mı kimsə yaxsız, vətəndə, vətəndarsız, Tofiq qaldıq biz şorcasız, aya bu nə aydın, bu nə ildir, bu payızda belə gəldi. Mən geçen olursa bir de ondan qabaq ki, Göyçə yerindədir, çalmalılar da yenə bizi gözləyir, inşallah orada görüşək. Amin. Həkim Ruhani, eyni zamanda da gözəl alim qardaşımız Abbas Göyçəgöl'ün bu yeni çapdan çıkmış kitabının müzakirəsinə və onun işinə görüşmüşük. Abbas müəllim, bu kitabınıza görə sizi təbrik edirəm, sizə uzun ömür, can sağlığı və uğurlar diləyirəm. Və yeri gəlmişkən Göyçə ilə əlaqədar olan bir-iki dənə rivayı və bayatını səsləndirmək istəyirəm. Əzizim, Göyçə güldür, gül açıb Göyçə, gölgə güldür. Ələskər babam çalıb, saz hava, Göyçə güldür. Əzizim, Göyçə mənim, göy gölüm, göy çəmənim, yarın sinəmə baxın, sinəmdə Göyçə mənim. Əzizim, Göyçə məndə, göy göldə, göy çəməndə, mən Göyçədə deyiləm, məndədir Göyçə, məndə. Dərbənd, dəmir qapım, zərdən bahalım, Göyçə ağır eldim, oban mahalım, Təbriz gövhərimdir, Kərkük diskilim, Buntürk oylağıdır, Ulu Borçalı. Göyçə dərdi sərim, Dərbənd göz yaşım. Borçalı qardaşım, Kərkük sirdaşım. Urmiya, Təbrizdə kaş qucaqlaşım. Odlar diyarında ucalsın başım. Belə Göyçə ilə bağlı yazıları çoxdur, ancaq sizi yormaq istəmirəm. Sizin yazdığınız, bak bu salarlar hamısı, bu 44 nəfərin yazılarının içində bir aloydur, bir tonqaldır, bir ordu yanır Göyçə. Və bu ustadlardan da o gəlir. Məsələn, burada mənim şair Şahmalı Əliyev, bizim kəndisi bir rəhmətli şəhid atası olan bir ağsaqqalımız, doğru Şəmşir burada. Elə yanıqlı səsdən belə sözlər deyildi ki, elə bu oxtar bilirdi ki, Göyçə dağılır. İndi bax, bu 44 nəfər yazar ki, var, onlar hamısının odu baxsın, azdan sən göz ətrafına çıxır. Allah'a hamd olsun. 13 kitaba tərsiyə gəldi. Doğrudan da bugün çok möhtəşəm bir gündür, çok hoş bir gündür. Ben uzun yıllar deyə bilmərəm, az da deyə bilmərəm. Xeyli vaxtı tanıdığım bir insanın yaradıcılığının işığına yığışmışıq biz. Çıxış edək, yoldaşlar, Abbas həkimi yaxşı alim kimi, yaxşı ruhani kimi qələmə verdilər, elə adlandırdılar. Ancaq mən birinci yerdə onun nə həkimliğini, nə ruhaniliğini, nə yazıcılığını, nə şairliğini qoydum. Birinci yerə Abbas həkimin, Hacı Abbasın insanlığını.
o insanlıq zirvəsinin ən hündürlüyündə dayanan bir şəxsiyyətlər. Mən bu yaxınlarda onun haqqında qısa bir tərcümə halında Facebookda paylaşım eləmişdim və orada da yazmışdım ki, Abbas Həkim bugün çoxları bunu bilmir. Yüzlərlə, bəlkə də minlərlə insana kömək edir. Gənclərimizin təlim, tərbiyə işində onlara dayanır. Lazım gələndə öz cibindən maddi kömək göstərir və başqa müalicəvi köməkliklər edir. Ona görə də Abbas Həkimin, belə deyim də, bu hər bir gördüyü işi mükəmməl. Abbas Həkimlə qısa bir vaxtda biz Basakkeçər alimlərinin belə deyim, anketini hazırlayırdıq. Heç gözləmədiyim halda Abbas Həkim heç bir ay çəkmədi, 50 nəfər alimin anketini hazırladı. Bu da hər bir anketin hazırlanması, məsələn, hamımız bilir ki, nə qədər işləmək var. Bu insan el üçün, oba üçün nə vaxtı nəticələməlidir, nə şəxsi işini, gücünü buraxdı, qısa bir vaxtda o anketlərin hamısını hazırladı. Bugün Abbas Həkimin bu kitabı təkcə şeirlər olması deyil. Bu kitab bəlkə də Abbas Həkim bunu yazmasaydı, oradakı şeirlərin çoxu unudulabilir. Çoxu yaddan çıxa bilərdi. Zaman keçdikcə itib gedə bilərdi. Amma Abbas Həkim bu kitabda bunları yerləşdirməklə həmin o şairlərə, o əsərlərə, şeirlərə xatirə abidəsi olacaqdır, yaddaş abidəsi olacaqdır. Və tarixlər boyu bu kitab yaşayacaq, burada yazılan, burada adlara çəkilən şairlər yaşayacaq və onlar həmişə xalqın əvvində olacaqlar. Çünki Abbas Həkim bugün bu abidəni ucaqdır. Ona görə də mənim əziz qardaşım, sizə çox böyük təşəkkür edirəm. Sizi Göyçə heç vaxt unutmayacaq. Bu xatirə abidəsindən, bu yaddaş abidəsindən bərabər siz adınızı da tarixdə bilirsiniz. Allah sizə uzun ömür versin və gələcək uğurlarınız mükəmməl olsun. Doğrudan da o böyle bir şey var. Hep büyük emeller, büyük işleri, büyük insanlar. Sizin görmüş emel doğrudan da çok büyük bir iş değil. Tekse kendimizin enerjimizin yok. Tüm Göyçənin, tüm Qərbi Azərbaycanın, ümumiyyətlə Azərbaycan edəbiyyatı görülmüş, böyük bir işdir. Belə deyək, bir institutun neçə aylarla görəcəyi bir işdir ki, sizin ortaya çıxardıqsınız. Sizin haqqınızda olan, yəni o gördüyünüz işlər, xüsusiyyətləriniz haqqında olan şeylər, o qədər şeylər danışdılar. Yəni mən saatlarla danışam. Və bir şey arzulayıram ki, Allah sizə həmişə belə güc, qüvvət versiniz ki, yəni bu tür dəyərli işlərinizlə toplaşar, sizin işinizlə toplaşar. Və təbii ki, ən böyük arzumuz inşallah doğma yolumuzda. Biz bu kitabla bağlı Abbas Həkimlə danışanda Abbas Həkimin elin, obanın təkcə həkimi yox, həm də onun problemlərinlə maraqlanan bir insan kimi tanıdığıma görə fikirləşdim ki, bu illər çəkər. Amma onun gecə saatlarında belə maraqlanması və əzimkarlığı, əməyi sayəsində bu kitab ortaya gəldi, çıxdı, ərsəyə gəldi, çıxdı. Əməyi olan Abbas Həkim başda olmaqla əməyi olan hər kəsə təşəkkür edirəm. Mən burada həm Aşıqar Əsgərin qohumu kimi, həm də Xəstə Bayraməlinin nəvəsi kimi iştirak edirəm. Abbas Həkim təkcə bu gününü yaşamır, həm də gələcək ömrünü yaşayır. Yəni, gələcək nəsillər üçün işləyir, gələcək nəsillər üçün yaşayır. Bu kitab da onun bir nümunəsidir. Bu kitabda həm Göyçə adı yaşanır, həm də Göyçəgöl adı yaşanır və arzum budur ki, bütün elm adamlarımız
Oğuz xanın məzarının Göyçə Gölü sahilində olduğunu əsaslandırsın, Türk dünyasına sübut eləsin və Türk dünyasının necə ki Azərbaycanın qəddini düz tuta bilməsi üçün biz qalib ölkə olmalıydıq. Türk dünyası da qəddini düz tuta bilməsi üçün Göyçə mahalı məhz Azərbaycanlıların olmalıdır. Çünki tarixən orada erməni olmayıb. Baxmayaraq ki, beynəlxalq hüquq Birləşmiş Millətlər Təşkilatından olan bizim anlaşmamız buna zidd ola bilər. Amma tarixdə bunun örnəkləri var ki, tarixi, həqiqi və hüquqi gerçəklik gec-tez öz yerini tutur. Biz o torpaqları unutmamalıyıq. Rəhmətlik Xəstə Bayraməli babamın bir şeirinlə mən sizlərə səslənmək istəyirəm. Bilirsiniz, 48-ci ildə də başımıza gəlmişdi oradan köç eləmək. Həmin vaxtı yazılıb bu şeir. Keçsə illər, keçsə aylar, vətən, səndən ayrılmaram. Nə qədər canımda can var, vətən, səndən ayrılmaram. Bir tərlanam göydən enməz, bir alovam keçib sönməz, bir kəsəm ki üzü dönməz, vətən, səndən ayrılmaram. Fəxr eyləsəm hünərimlə, ilham alsam əməlimlə, öz yurdumdan, öz elimdən, vətən, səndən ayrılmaram. Hey deyirəm dönə-dönə, bağlayam dastan üstünə, torpağın əzizdir mənə, vətən, səndən ayrılmaram. Vurğunam aydın sabaha, Bayraməli ölməz daha, qürbət eldə dönsəm şaha, vətən, səndən ayrılmaram. Əziz təbrik iştirakçıları, çox şükür ki biz qalib ölkənin vətəndaşıyıq. Allah Taala bizim prezidentimizə o günü qismət eləsin ki, və bu mənim istəyimdir, mənim istəyimi də həyata keçirmiş olsun. Necə ki Cıdır düzündə bir çay süfrəsi düzəltdi və onun içdiyi çay ürəyimizdəki tikanları çıxartdı. Eyni süfrəni elə Göyçə göl ətrafında, onun sahilində keçirdik və bu kitabın növbəti olaraq orada davamını almış olaq. Təşəkkür edirəm diqqətinizə görə bağlı. Bütün gələn qonaqlarımızı salamlayıram, Dədələsi Yolda İctimai Birliyi adına. Bugün Fətəli müəllim simpoziumda iştirak etdiyinə görə üzrü səbəbdən bugünkü tədbirdə iştirak edə bilmədi. Mən hörmətli Hacı Abbas müəllimlə kitabın ərsəyə gəlməsi münasibətilə təbrik edirəm. Uzun ömürdən sağlığı versin. Həqiqətən də Hacı Abbas Bağırovun ömrü demək olar ki, xalqın yolunda öz canını qoyan bizim ziyalılarımızdandır. Hacı Abbas müəllim həm həkim kimi, həm fəlsəfəni bilən bir alim kimi çıxış edə bilir, həm dini mükəmməl bilir, burada da məclisədə qeyd olundur. Mən sözü uzatmadan istəyirəm hörmətli Dədələsi Yolda İctimai Birliyinin təxir diplomunu Hacı Abbas müəllimə təqdim edirəm. Hörmətli Abbas Əlioğlu Bağırov, Azərbaycanın milli mədəni irsinin qorunması, öyrənilməsi və təbliği istiqamətində göstərdiyi səmərəli fəaliyyətinə, xüsusilə də Dədələsi irsinin elmi əsaslarla tədqiqi və ictimaiyyətə təqdim olunması sayəsindəki xidmətlərinə görə tərtib olunur. Bugün hamıza məlumdur biz nə üçün buradayıq. Mən qısa danışmaq istəyirəm, olmasın. Bunun əhəmiyyəti haqqında danışmaq istəyirəm ki, bu bir antologiyadır. Mən qısaca nəzər saldım. Kitab haqqında ətraf danışa bilməyəcəm, çünki kitab mütaliə edə bilməm. Baxdım, bir antologiya var burada. Burada bu şeirlərin bir hissəsindən, başqa-başqa mənfəli şeirlərin nəzər salanda kənddə olmuş ədəbi, əxlaqı, tərbiyəni, mədəniyyəti, qanacağı, adəti, ənənəni, böyüklüyü, kiçikliyi, səmimiyyəti, hətta sevgini belə, məhəbbəti belə bir həya altında yaşatdıqlarının bir elin qobanı olduğundan xəbər verir bir göstəriş var. Və mənə maraqlı qaldı ki, mən Abbas müəllimin bir kitabını oxumuşdum, Laborator Diaqnostikasının əsasları, yazıda var Abbas müəllim.
mənə bunu bağışlamışdı. Mən baxmışdım ki, kompüterdə bir WinZip proqramı var. Belə sıxılır, bütün informasiyalar sıxırdalaşdırılır, sildirilir. Böyük, belə deyək də, bir neçə xəstəliklər, burada həkimlər daha yaxşı bilir. Mən də biraz sizin aləmə yaxınam. Bir neçə deyək ki, xəstəliklər bölünür qruplara, nə bilim, hansı orqanların, hansı növ xəstəlikləri və s. və ilə. Abbas müəllim onları WinZip eləyib, bir laborator diaqnostikanın əsasları kitabında necə yığıbsa, bu hələ də mənə çatmır və bir neçə həkimlərlə də mən, ünlü həkimlərlə oturub o kitab haqqında danışdıq ki, bu çatmadı ki, bu necə yığıldı. Bir neçə, hər bir xəstəlik haqqında deyək ki, şiş, mədə, bağırsaq və s. qan xəstəlikləri, bunların hərəsinin haqqında, diaqnostikası haqqında böyük bir əsərlər yazılır, tədqiqatlar davam edir və s. və ilə. Abbas Əlioğlu onu necə yığıb sıxışdırmışsa, bax burada da eyni bir mən vəziyyəti hesab edirəm ki, məsələ nədir? Mən özümə sual verdim ki, bu haradan gəldi? Bu akademik Çitsin demişdi ki, Haydərbaş haqqında ki, mən başa düşə bilmirəm ki, bu kağızla, qələmlə bu informasiyanı necə yazıb çatdırır, vaxt çatmır buna. Bəs doktor Abbas bu nətər yazıb çatdırır? Çünki mən özüm orada oturanda, küçdə oturanda, özüm yanaq qalanda, Peyğəmbər buyurur ki, elmin qapısı mənəm, şəhərin mənəm qapısı əlidir və ya da ki, Hüseyin Nicat qapısıdır, Nicat gəmisidir. Abbas həkim həm imani tərəfdən Əliyə baş endirib, həm Hüseynin gəmisindədir, həm də ki, elmi tərəfdən də. Abbas həkim mənim şahidliyimlə bir neçə, hətta müasir tibbə belə, mən bunu cəsarətlə deyirəm, pafosla demirəm, mənim pafosla doğrasanız da bir kəlmə söz çıxarda bilməsiniz. Tibbə məlum olmayan, bəlkə də məlum olub gizlədilən bir neçə xəstəlikləri mənim şahidliyimdə müalicə elədi. Bu da bunun elmi tərəfi. Ona görə Abbas buna layiq, bunu yerinə gətirə bildir, buna əhtiyac mən əl çalmaq istəyirəm və mənə də əl çalmayın. Mən düşünürəm ki, bir neçə illərdən sonra bizim belə deyək də tədqiqatçılar ki, Azərbaycan ədəbiyyatını tədqiq edəcəklər. Bu kitab orada dissertasiyalarda Sılqa mənbəyi olacaq ki, Sılqa Abbas Bağırov, Göyçən Ərmanlı deyək ki, kəndinin aşıq və şairləri və s. Qeyri-adi bir hadisə mən dəyərləndirirəm. Çünki baxıram tutalım şair Rəhman haqqında, digərlər haqqında onların özlərinin tədqiqata ehtiyacı var. Və gələcəkdə bu kitab onlara işıq tutacaq. Abbas doktor, işığınız bol olsun, Abbas doktor, canınız sağ olsun, Abbas doktor, Allah elminizin, imanınızın vəhdətini inşallah sizə nəsib edib, o nimətlər sizə daha da artıq eləsin. Sizi tanıyanlar üçün, bu bəşəriyyət üçün xüsusi missiya ilə göndərilmiş, bizim insan kimi gördüyümüz Allahın başqa tür baxdığı bir varlıqsın. Mən sizin varlığınıza təşəkkür edirəm, var olun, sağ olun, Allah sizi qorusun, Allah sizi böyüdənlərə qəlqət edir. Ey dost, huzuruna salamlarım var. Bu şəfək gönlünün şəlaləsindən, istərəm adına bir dastan qoşam, dağlar nərdizindən, dağ laləsindən. Fikrin həmdəmidir, ləli gövhərin, sözün qiymətlidir, düşünsənlərin, nə gözəl yaradın misilsiz sərin, yaqutun mərcanı dürdanəsindən. Parlar elimlərin, dönür çırağa, möhtər deyil, nə hüccəyə, nə yağa, arzum budur, bir gün düşmə irağa, sənətin ilhamı piyaləsindən. Ey mənim sədəfim, mərcanım dürürüm, bağınız, baxçanız olmasın görür, ömrünə calansın, sənətkar ömrüm, Abdullah bir ləqəbdə sənətkar ömrüm, qardaşlıq adını dost tərəfindən. Bu kitabın, harika bir kitabın ərsəyə gəlməsində zəkanızın xidməti var. Allah zəkanıza bərəkət versin. Rəhmətə gedənlərin, o ustadlarımızın ruhuna dualar oxuyuram. Bu kitabın ərsəyə gəlməsində Azərbaycan Milli Elmləti məsələn, Folklor İnstitutunun şəxsən direktor başlanmaqla bütün heyətinə təşəkkürümü bildirirəm. Sizlərə çox böyük təşəkkürümü bildirirəm ki, vaxt tapıb bu çətin zamanda, çətin partlarda buraya gəlmişsiniz. Məxsusəndə orada bizim profesör heyəti var, aziyallarımız var. 88 qasırğasında hamımıza ata kimi yanımızda olan müəllim profesör Qəniyev burada hamımızı Ermənistanlıdır. Buna köməklədim deyə bir hamılatlar tapandır. İbadullah profesör, İbadullah müəllim Ağayevin dediyi kimi tələbəsi. Həm də bizim müəllimimiz, mənim həyatımda valideyn qədər mühüm əhəmiyyət olan və valideyn ikisində çıxıyən profesör Qəniyev, profesör qardaşımız, dostumuz Səmisən Vəli Əsmətov
və digər professor, bizim professor, digər qardaşlarımız var. Bu bizim Hacı qardaşım, Bəşər müəllim, burada Allah canını sağ eləsin. Dağlar müəllim buradadır. Sizlər, söhbət onda deyil, professor aldıq eyni bir dərəcədir. Amma elə bir dərəcə var, o Allah tərəfindən verilir, daha fəzilətli də ola bilir. Yəni, kitab oxuyub, təfir oxuyub. Bu insanların adamlığından, şəxsiyyətindən, dəyərlərindən hamısı tən gələn əzizlərdir və Azərbaycan üçün Türkiyəsində çox qiymətli adamlardır. Bu tədbirin keçirilməsi üçün bizə şərait yaradan Azərbaycan Yazıçılar Birliyinin bir daha deyirəm, çox hörmətli Anar müəllim başda olmadan bütün heyətini təşəkkür bildirirəm. Tədbirin keçirilməsini təşkilatçı kimi öz üzərinə götürüb hissəni axıra qədər sədaqətlə yerinə yetirən Dədəl Əsgər Özaq İctimai Birliyinə Qatay müəllim şəxsində təşəkkürümü bildirirəm. Böyünləri beynəlxalq simpoziumlar var, həm folklor üstünün nümayəndələr gələ bilməli, həm də Dədəl Əsgər Özaq İctimai Birliyinə Müsal müəllim buradadırsa, demək hamısı buradadır.